Xanımlar və cənablar, şovun aparıcısı Murad Dadaşov. Salam, reyəm, axşamınız xeyir olsun, hörmətli xanımlar və cənablar. Hər birinizi bu gecə burada görməyə çox şadam. Necəsiniz? Ümidvaram ki, yaxşısınız. Biz maşın yayıcı şovusunun, mən deyərdim ki, çox maraqlı bir gecəsində bərabər görüşürük. Bugün, belə deyim, idman diliyində desək, yarım final gecəsidir. Yarım final və bugün 3 finalçı artıq müəyyən olunacaq. Axşamınız xeyir olsun, maşındayıq, maskarad, 18-ci sürət. Maşın reality show-su artıq 14-cü ildir efirdədir. M Group Production düz 14 il bundan öncə, oktyabrın 1-i 2005-ci ildə bu show ilə ilk dəfə Azərbaycan televiziyasından çıxdı. Azərbaycanda tək və yeganə reality show-su bugün də ən yüksək reytinglərə malikdir. Buna səbəb əlbəttə ki, maşında baş verən hadisələr və bütün bunlar çox maraqlıdır. Bu yuxusuz gecələr keçirdik. Biz hamımız bərabər 18 nəfər oktyabrın 1-i burada maşın ətrafında topladıq. Bir-bir, iki-iki gedirdilər hər gecə və budur maşın ətrafında yalnız onlar. Bu 4 nəfərdən birinin olacaq maşın. Kəmalə Piriyev ola bilsin. Ola bilsin Suna Kasımoğlu. Ramal İsrafilov ehtimalı yüksəkdir. Və ən nəhayət Lalə Mustafayev hansı ki, neçə gündür gündəmdən düşmür. Dostlar, mən xatırladıram ki, maşın reality show-sunun bu gecəsində axırıncı SMS səs vermə gecəsidir. Bu ilə də bitdi, artıq olmayacaq. Sonuncu dəfə səs verəcəksiniz. Beləliklə, diqqət ekranlara. Sonuncu səs vermə gecəsi və onun nəticələri. Lalə Mustafayeva. Artıq əsəbi bir gülüş yaranıb, nevroloji bir gülüş yaranıb Lalədə. Özündən qeyri-ixtiyari yanım. Lalə Mustafayeva deyil, Kəmalə Piriyeva. İndi maraqlı bir məsələdir. 4 şəkil çıxsa o zaman nə edəcək? O zaman bak, gün ərzində gələn SMS-lər hər şeyi həll edəcək. Suna Kasımoğlu. Və ən nəhayət Ramal bir nədənsə biraz mənə o Vladimir Zelenskini xatırladır, ha? Yox. Oxşuyur biraz Ukrayna prezidentinə. Birazcə, məndə elə bitəsəm. Və ən nəhayət, Ramal İsrafilov. Baxın, kim? Kəmalə Piriyeva. Hamının baxışlara bax. Va, ola bilər belə şey? Aha. Təsadüfi. Mən öyle biliyorum ya da. Ola bilər ki, çünki mən yarım saat istirahat etdim arkada, bilirsiniz qaza. Amma hər kəs bugün kəndisi oynadı. Mən öylə bilirəm. Yaxşı. Nə deyim? Ola bilsin, Suna Kasımoğlu ola bilsin, bilir. Amma biz vaxt itirmədən Kəmalə Piriyeva yaxınlaşır mənim yanıma. Bir neçə il bundan öncə, bilmirəm nə vaxt idi, Kəmalə Piriyevanı mən ilk dəfə Yeni Ulduz yarışmasında gördüm, səhv eləmirəmsə. O andan başa düşdüm ki, bu çox istedadlı, çox maraqlı bir insandı və çox məsuliyyətli bir aparıcıdır. Mətinlərə diqqət yetirirdi o vaxtı, yəni çox-çox hazırlaşırdı, çox ciddi hazırlaşırdı çıxışa və mən o andan başa düşdüm ki, insan peşədə qalacaq. Həqiqətən də belə oldu, peşədə qaldı və sıradan bir aparıcı olmayaraq hətta aktrisalığa da bir cəhd göstərdi və mən sizə açıq deyim, mən bunu bəlkə dəfələrlə demişəm və bugün də deyirəm, mən hesab edirəm ki, şəxsən öz fikrimdir, mənim də böyük bir aktorluq təcrübəm var, mən hesab edirəm ki, çox maraqlı bir insandır. Komediya janrında qalıb, öz ciddiliyini itirməyən bir şəxs. Kəmalə, sizin haqqınızda çox adam çox şey bilmir.
biz de o kadar yakından tanış değiliz. Ama aynı zamanda məhz Kemal'in şovda iştirakı müəyyən bir hansısa bir deyək ki, bir sirlə bağlıydı ki, Kemal'e hiç kim toxunmurdu. Kemal'e nəsə deyirdi, Kemal'e falan. Bunu ya özümüz yaymışsınız ya nəsə. Hər halda bu uğur bir yoluydu ki, sizi gətirdi. Bax, belə bir günə çıxartdım. Bugün siz buradasınız. Mən bilirəm ki, bugün çox çətin olacaq. Ona görə ki, istər istəməz söhbət səs toplayıb toplamamaqdan gedmir. Bugün maşın yayıcı şovusunun finalına bir addım qalmış şovunu tərk eləmək heç kim istəməz. Birinci gün gedmək çox çətindir. Ona görə ki, insan deyir ki, valla mən nə eləmişəm ki? Və belə bir axırıncı dəqiqədə, yəni sən artıq yaxınsan, bir addımda qalmışsan, yoldan çıxırsan və vaxt itirməyək. Mən bütün bunları dedim ki, həyəcanınız itsin. Bir dəqiqə vaxt ixtiyarınızdadır ki, siz istədiyiniz sözlər deyəsiniz və tamaşaçılara inandırasınız. Kemalə Piriyevanın dəqiqəsi. Təşəkkürümü bildirirəm hər bir kəsə. Ekran qarşısında bizi izləyən bütün tamaşaçıları salamlayıram. Bəli, gənc yaşlarımdan, hətta deyərdim uşaq yaşlarımdan sizin qarşınızda çıxış eləyirəm. Heç bir vaxt belə bir müraciət səsləndirməmişəm. Bugün səsləndirirəm. Bugün hər bir televiziya tamaşaçısından dəstək gözləyirəm. Bir səs, hər bir izləyici, məni bəyənən, indiyə kimi etdiyim çıxışları, verilişləri, serialları, filmləri izləyən və bəyənən tamaşaçılardan yalnız bir səs gözləyirəm. Hər kəsdən. Şounun bu son, belə deyək də, finala bir addımında tərk etmək istəmirəm. Odur ki, əminəm ki, dəstək eləyəcəksiniz. Yəni, 10 səslə göndərsəz problem deyil, 50 səslə göndərsəz problem deyil, amma hər edən bir səs gözləyirəm. Çox sağ olun. Kemal, yaxınlaşma şundan ona. Əlbəttə ki, Lalənin dünənki faciəsindən bir əsər alamət qalmayıb burada. Lalə istər-istəməz çox maraqlı bir tərzdə müraciət edirdi. Lalə şokda idi, Kemalə nisbətən rahatdı. Mən Kemalə də rahat bir iştirakçı kimi görürəm. İndi Kemalə qalacaq gedəcək. Əziz dostlar, əziz tamaşaçılar, sonuncu dəfə müraciətlilərimiz sizədir. Sonuncu dəfə səs veririk. Beləliklə, 35-01, 35-10, 35-50 nömrələri ixtiyarınızda. Hər göndərilən boş SMS müvafiq olaraq 1-10 və 50 səslə Kemalənin qalmağını bərk edir. Xatırladıram ki, hər boş SMS müvafiq qiyməti də var, ödənişlidir. Bütün mobil operatorların abonentləri rahat iştirak edə bilərlər. Eyni zamanda 45-01, 45-10 və 45-50 nömrəsi eyni cür, amma əleyhinə. Kemalənin gedməyini kim istəyirsə, bu nömrələrdir ixtiyarınızda. Xatırladıram ki, maşınshow.az internet səhifəsinin vasitəsilə siz xaricdən də bizə səs verə bilərsiniz. Kartlarınız müqabilində, yəni kartlarınızla və rahatça şovumuzun sonuncu nəticələrində iştirak edə bilərsiniz. Təşəkkür edirəm. Mən sizə xatırladıram ki, qruplaşma, kim kimin şəklini atıb və bu kimi məsələlər artıq qalıb geridə. Bugün fərq etməz. Kemalə səs topladığı halda kimi çıxardacaq məsələsi ən vacib gündəmdə olan məsələdir. Onu da biz mütləq iştirakçılarla bərabər müzakirə edəcəyik. Bu anda isə mənim xüsusi təşəkkürlərim şovumuzun tərəfdaşlarına və onların sayəsində olan bu gözəl şovuya baxırsınız. Onların sırasında bizim birinci tərəfdaşımız, sponsorumuz və ən yaxın dostlarımız Kapital Bank. Kapital Bank bir kartı ilə sizə çox gözəl bir imkanlar yaradır. Siz bir kart sahibi olsanız, yəni rəsmi maaşınız varsa bir kart sahibi olun. Yoxsa bir kart 81-96-ya bir yazıb göndərin. Ətraflı məlumat alın, mütləq bir kartçı olun. Və o xoşbaxt insanlar kimi də istənilən o 2000-dən çox partnyor dükanda siz bir kart vasitəsilə istədiyiniz məhsulları alırsınız. Bu məhsulların heç nə ödəmədən bir kart vasitəsilə hissə-hissə ödəyib qiymətini rahat sahibi olursunuz. Məsələ ondadır ki, bütün bu müddət ərzində heç bir əlavə xərclərə ehtiyac yoxdur. Yəni, nə qiymət görmüşsünüzsə, elə o qiymət paylaşacaq bu müddət ərzində və əlavə uzandı deyə faiz filan kimi məsələlər gəlmir. Bu çox gözəl bir fürsətdir, bu taksit kartıdır. Minnətdarıq, hissə-hissə ödəmək imkanı məhz burada. Bir kart, təşəkkür edirik, çox sağ olun. Əziz dostlar, mən bu arada eyni cür, yəni bir kart sahibləri bizim digər partnyor olan, tərəfdaşımız olan
Optimalın da dükkanlarına gelip bu mühteşem ceviz kampanyasında iştirak edebilirler. 10 çeşit menşet teknikası, ilkin ödenişsiz faizsiz 18 aylık kreditle ayda cemi 179 manata. Bütün bunlar Optimal'da. Optimal Elektronika. Evaga nömrəsi 012-954. Optimal keyfiyyeti el çatan edir. Dostlar, mən xatırladıram ki, bugün iştirakçılarımız da bizim tərəfdaşlarımızın məkanlarında olublar. Biz hər halda çalışmışız ki, bu axırıncı günləri lap maraqlı keçirək. Doğrudan da çox maraqlı bir gün yaşayıblar iştirakçılar. Biz bugün harda olmuşuqsa o haqda sürətlər olacaq, görəcəksiniz. Və bu arada finala da təşəkkürlərimiz var. Finala yaxınlaşırıq və final yağlarını mütləq yad edirik. Bu yağlarla hazırlanan yeməklər həm dadlıdır, həm də sağlıqlıdır. Finalla hazırlanan yeməklər rahat həzm olunur. Bu yağların tərkibində heç bir konservant, genetika dəyişdirilmiş yağlar və ya xolesterin yoxdur. Finalla ürəyinizi qoruyun, çünki orada sevdikləriniz var. Final, ürək də sizinlə. Gecənin əsas sualı. Mən deyərdim ki, bu sürətin əsas sualı. Mən də deyərdim ki, maşın şovunun əsas sualı. Bax, finala bir addım qalmış, bir gün qalmış, bir gecə qalmış. Kimdir hədəf? Kəmalə Piriyeva səs topladığı halda kimi çıxardacaq? Bu qadın finalı ola bilərmi, Ramal İsrafilov? Ola bilər. Yəni, o qədər təmtəraqlı, gözəl geyimisiniz, çıxmışsınız ki, mən bugün vidalaşıram, yoxsa əksinə? Mən birinci axşamınız xeyir olsun deyirəm tamaşaçılarıma və düşünürəm ki, mən artıq finalçıyam. Bugün çıxa da bilərəm, qala da bilərəm. Hər dörd iştirakçıya uğurlar arzu edirəm. Amma mənim... Dörd kim? Yəni, özün daxili. Bəli, bəli. Özüm qarşıq. Hamıya uğurlar arzu edirəm. İnşallah ki, bu da son. İndi kimin olar, Allah qismət eləsin. Bu da son. Mən fikirləşirəm ki, üç qadın finalda yaxşı məsələdir. Yaxşı formatdır. Üç qadın, amma digər tərəfdən köhnə dostlar məsələsi də ola bilər də, düzdürmü? Yəni, Kəmalə səs topladığı halda bir addım qalmış deyə bilər ki, Suna xanım, sizi hamımız çox sevirik. Onlarda var axı, böyle tərif söyləmək. Yəni, insanı yola salanda elə sözlərini yola salır. İnsan özü ağlaya-ağlaya deyir ki, mən özüm gedirəm, valla. Yola salın, mən çıxıb gedim. Elə bir hörmət, izzət görmüyor bir insan, yəni, sağlığında. Yola salanda... Sağlığında insana bir tərif söyləmirlər. Gedəndə, yola salanda, valla, hamı üçün ələyəqa. Deyə bilərlər ki, Suna xanım, neylə, belə oldu, falan. Yeməklər sizi gözləyir. Partlıcanlar, sobalar, yağlar, zeytin, sarımsaq, falan. Orada siz darıxır. Deyə bilər, təbii ki. O anda neyəcək? Mən bugün özümü də düşünüyordum. Hakikaten bugün Kemalə ilə hepimiz, dördümüz danışanda dedik ki, Kemalə ilə bən. Mən, yəni kim çıxacaq? Kemalə ya da mən. Ona görə ben bugün özümü gözlüyordum. Çok düzünü söylüyorum. Çünkü hiç kimsenin fikrini almadım. Kendi fikrimle çıktım. Kemal'e ben hep demişimdir ama onu etkilemek için demiyorum. Ama ben güçlü kadınla burada savaşmak isterdim bu maşın için. Bunu diyebilirim bir tek. Aydın. Ama bugün geçsine ses ister misiniz? Yok? İstemiyorum ben. Ramal sen diyecek. Geçsine bir səslənə mi? Ben eşli değil. Əslində, nə geçsinə, nə qalsına istəmirəm. Sığortalanmaq deyil bu. Sadəcə olaraq, xanım olduğuna görə bəlkə də belə düşünürəm. Amma Kəmalə xanımın maraqlı bir sözü var. Hədəf dəqiq mən deyiləm. Sual vermək istəyirdim Kəmalə xanıma görə. Hədəf Ramal mən deyiləm. Ramal deyil. 14 iştirakçı çıxıb indiyə kimi. 14 iştirakçının 14-ü də mənə bu həyəcanı yaşatdırıb. Mən burada həyəcanla belə gözləmişəm, mənəm, mən deyiləm. Odur ki, istəyirəm biraz yaşasınlar o həyəcanı. Kəmalə, çox arxayınsız bu, sanki özünüzdən bu deyilir. Mən arxayın deyiləm, sadəcə olaraq, yəni tamaşaçılara arxayınam. Tamaşaçılardan səs gələcəyini arxayınam. Gəlsə də canlı sağ olsun, gəlməsə də canlı sağ olsun, fərqi yoxdur deməyəcəm, fərqi var. Mən bu finalda qalmaq istəyirəm. Mənim üçün fərqi var. Bu fərqi siz yaxşılığa doğru dəyişməyə istəyirsən mənim üçün, sizin hər birinizdən, bütün tamaşaçılardan səs gözləyirəm. Bu qədər. Okey.
İndi tamaşaçılar öz rəyini bildirəcək. Lalə, dünəndən bəri bütün sosial şəbəkələr bu haqda danışır. Axı, Lalə, sənin əlində şans vardı. Niyə etmədin? Niyə? Hətta mən dünən burada şokdaydım. Mən düzün deyim, açıq deyim. Məlkə bu haqda heç vaxt deməmişəm. Amma mən sənin yerində olsaydım, mütləq bir adam çıxardacaqdım. Mütləq. Niyə heç kimi çıxartmadın? Axşamınız xeyir olsun. Yəqin ki, sadəlövəm ona görə. Amma yenə də peşman deyiləm, Murad müəllim. Heç peşman deyiləm. Yəni, mənə elə gəlir ki, mən düzgün addım atmışam. Şübhəsiz ki, tamaşaçılar bunu çox yüksək qiymətləndirib. Həqiqətən də bir, nə bilim, böyük ürək sahibi, qayğı keş, filan feşmək. Amma bu oyundur. Bugün, səncə, Lalə, dünənki addım səni sığurtalayıb mı bugün? Yox, mənə bugün bu haqda dedilər. Dedilər ki, sən bizi çıxartmasan da o demək deyil ki, bugün bu tribunaya kim çıxacaq, səni çıxartmayacaq. Yəni, vicdanlara səsləndinən? Səsləndim, dedim, vicdanınız varsa siz bunu mənə qarşı etməməlisiniz. Dedilər ki, edəcəyik. Aydın. Amma gün ərzində mən bilirəm ki, bu haqda çox peşmançılıq da danışırdınız. O sücreti mən xayiş eləyəcəm uşaqlardan göstərə bilərsə, göstərərik. Bəli. Bugün ümumiyyətlə çox maraqlı söhbətlər oldu iştirakçılar arasında. Onlar çox şeyi müzakirə etdilər. Bütün bu yolları necə gəldi, keçdisə, hər şey bugün vərəqləndi bir daha. Amma nəticə budur. Kəmalə Piriyeva qalırsa, qalır. Gedirsə, gedir. O qərarı siz verirsiniz. Kəmalə, bir sualla, yəni biz sücreti keçməmişdən əvvəl bir sual verəcəm. Qaldığın halda çıxartmamaq haqqın yoxdur. Bəli, bilirəm. Qaldığın halda gedmək də məntiqsizdir öz tərəfindən. Bəli. Qaldığın halda hədəf səslənməlidir. Səsləndirəcəm. Sadəcə bir sual, bu suala cavab ola da bilər, olmaya da bilər. Xanımdır yoxsa... Kişidir. Xanımdır yoxsa Ramaldır? Ya, burada bir... Xanımdır yoxsa Ramaldır? İstəyirəm həyəcan keçirsinlər. Mən çox həyəcan keçirmişəm. Bu... Mərhəmətdə olur. Bu nə? Niyə həyəcan keçirdim? Yəni, bu hardan gəldi səndə belə bir... Murad müəllim, çox üzr istəyirəm. Mən iki dəfə tribunaya çıxanda mən Kəmalə xanıma o həyəcanı yaşatmadım, yadıva gəlirsə. Yo. Olsun, eybi yox. Yenə də mən öz böyüklüyümü göstərirəm. Mən sizə dedim ki, əminliklə ki, Kəmalə, narahat olma, mən səni çıxartmayacağım. Yəni, mən bunu söyləmişəm. Tamaşaçılar da bunu şükür Allaha gördülər. Mən hədəf hələ ki, açıqlamaq fikrim yoxdur, amma açıqlayacağım. Amma bu lalədir. Mən düşünürəm. Mən belə düşünürəm. İndi bizə bugün dəyərli insanlar da gəlib, qonaqlarımız da var. Onlarla da söhbət edəcəm, amma ondan öncə xahiş edirəm bir sücretə baxaq. Bugün biz tərəfdaşlarımız olan Azərsəlin eksklüziv dükkanında eksklüziv qonaq idik bugün. Diqqət ekranlara. Maşın Show əcəmi Azercell eksklüziv ofisinin qonağıdır. Bu ofisimizdə abunəçilərimiz öz maraqlarına uyğun ən son model mobil telefonları seçə, həmçinin mobil telefonlara uyğun aksesuarlar da əldə edə bilərlər. Həmçinin tək şəxsiyyət vəsiqəsi ilə abunəçilər düz 36 aya qədər kredit şərti ilə istədikləri ən son model mobil telefonu əldə edə bilərlər. Maşındayıq, xanımlar və cənablar, maşın şovunun
axırıncı səs vermə gecəsi 18-ci sürətin sonuncu günləridir. Və bu deməkdir ki, bugün 4 iştirakçı ilə Ramal, Suna, Lalə və Kəmalə ilə biz qalmışıq. Yeni qoşulan tamaşaçılara deyirəm. Bilirəm ki, şovuna əvvəldən hamız diqqətlə baxırız. Amma hər halda yeni qoşulan tamaşaçılar, bu dəqiqə Kəmalənin aqibəti şovda həll olunur. Qalacaq, gedəcək, siz qərar verirsiniz. Sonuncu səs vermə gecəsi fəal olun və nəticələr bu dəqiqə belədir. Diqqətlə baxaq ekranlara və 39,7% səslə Kəmalə bu dəqiqə səs toplamır. Hələ ki, gedir. Hər halda mən düşünürəm ki, Kəmalə hədəf açıqlamayıb. 3 iştirakçı ilə mübarizəyə girib. İndi kim nə deyirsə desin, mən heç bir iştirakçıdan arxayınlıqla mən deyiləm sözünü işitmədim. Amma Kəmalə öz tərəfindən yenə də deyir ki, yox, qoy biraz ürəkləri dup-dup eləsin, qoy biraz həyəcanlı qalsınlar. Çox mərhəmətlisiniz bugün Kəmalə xanım, çox. Halbuki məhz Kəmalə onu deyirdi ki, biraz haqq verməlisiniz, bir imkan yaratmalısınız. Verəcəm. 2 dəqiqə qalmır. Əllərindən almayın. Yo. Onda reklamlardan dərhal sonra gəlin, qayıdaq, baxaq görək nə olacaq bu işlərin axırı. Maşındayıq, xanımlar və cənablar. Bu gecə üçlüyümüz təyin olunacaq. Artıq müəyyən olacaq ki, kim bu maşının sahibi olacaq. Bu Opel Insigniyə alqışlar. Cam Motors'u bizə təqdim etdiyi bu mükəmməl Avropa avtomobili həqiqətən də Alman keyfiyyətinin çox gözəl, innovativ və ən müasir hər şeyini birləşdirib özündə. Bu Opel Insigniyə bütün tanıdığınız Opel'lərdən çox fərqlənir. Bu tam fərqli bir maşındır. Opel Insigniyə artıq sahib olan insanlar bunu təsdiqləyə bilərlər. 45 min, bəli, 900 manatdan başlayır qiyməti və bu qiymətlə siz artıq gedib ala bilərsiniz bu avtomobili. Cahan Motors, Babək Prospekti 21 ünvanında, Babək Prospekti 20 ünvanında, Cahan Motors'da Opel Insigniyə bütün bu maraqlı avantajlar və o imkanlar da var. Gedin, maraqlanır, fərqli-fərqli bir avtomobillər rəngləri, amma hamısı çox gözəl, hamısı çox keyfiyyətli. Maşın ərzində bu avtomobilə sahib olan insan bir il tam pulsuz servis paketi əldə edir. Opel Insigniyə Cahan Motors, təşəkkür edirik. Bu avtomobilə görə mübarizəyə dəyər. Hamı mübarizədədir. Mən yenə deməmdiniz hələ? Sadəcə olaraq bir şey demək istəyirəm. Mən çoxlarına bu maraqlıdır ki, niyə görə Kəmalə finala o kürsüyə çıxmadan getmək istəyirdi? Həqiqətən kimisə hədəf səsləndirib, onunla, yəni istərsəməz münasibətləri körlüyorlar, istərsəməz başqa bir, necə deyim, hisslər keçirirlər sizə qarşı. Təbii ki, bu mənfi olur. Ona görə istəyirəm iştirakçılardan bir-bir soruşum ki, əgər sizin adınızı açıqlasam, məndən inciməyəcəksiniz ki? Açıqlamalıyam, mümkünatı yoxdur. Çox xahiş edirəm, inciməyək. Birinizin adını açıqlamaq məcburiyyətindəyəm. Birinizin adını demək məcburam. Mən hər zaman dedim ki, bura çıxsam, səs verməyə çıxsam, həmin adama mənlə, yəni, mübarizə aparmaq haqqını verəcəm. Baxmayaraq ki, hər biriniz, 14 nəfər iştirakçı, bura çıxan iştirakçı, heç biri o haqqı mənə vermədi. Heç biri demədi, fikirlərində olsa belə adımı səsləndirmədi. Ki, hədəfim sənsən, gəl açıq mübarizəyə çıxaq. Odur ki, çox xahiş edirəm, adınızı səsləndirəcəm, amma nə incimək, nə küsmək, nə əlavə sözlər istifadə eləmək olmasın. Çox xahiş edirəm. Razısınız? Təbii ki, yarışma olsun. Razısınız? Amma səsləndirəm. O zaman? Hamısı razılaşsın sonra. Hamısı, doğrudan burada nə qədər adam var? Vay. Hamı razıdır mı, yoxsa yox? Mən heç nə söyləməyəcəm. Mən öz sözümü dedim, 2 dəfə mən Kəmaləyə söyləmişdim ki, rahat ol. Sən mənim hədəfim deyilsən. Razıdır. Mənim hədəfim Lalədir. Mən dünən burada demişdim onu sizə, Lalə. Şəkilim atılmırdı, mən bunu bilirdim. Mən bilirdim onu. Lalədir hədəf olsun. Yəni, biz artıq... Əlbəttə, burada bir qayda pozuntusu yoxdur. Əlbəttə. Demək, Kəmalə, Suna və Ramal. Ramalın üzünə baxın sən mənim.
çiçdiyi gül. Aman ey qaşları kaman, gəl sevgimə ilan sən. Sensiz yaşaya bilmərəm. Çok, biraz tezdi deyəsən bu sevinçsin. Hələ biraz tezdi. Yox, onun üçün fərqi yoxdur artıq. Ramal üçün artıq fərqi yoxdur. Mən qaldım, getdim. Hər halda, əlbəttə. Ramal, bir dənə də mahnı xahiş edirəm, bir dənə tuş. Ramal artıq finaldadır, ona görə sevinə bilər, haqqıdır. Demək, xanımlardır hədəfi, xanımlardır, deyək, xanımdır hədəfi. Bu da Lali Mustafayev olar ya. Şans verirəm ki, bu hədəf olduğunuzu hiss edirsinizsə, müraciət edirsiniz, tamaşaçılar düzdür, sizə iki gün dalbadal səs gündəm, amma bugün sizin də haqqınız var ki, onlara müraciət edirsiniz. Əslində, üzümdə yoxdur səs istəməyə, çünki məni çox qınadılar ki, mən dünən heç kimi çıxartmadım və mənə söylədilər ki, Kəmalə çıxacaq tribunaya və məni yəni buradan uzaqlaşdıracaq. Odur ki, dəyərli tamaşaçılar, sizə üzümü tuturam və Kəmalə xanımın getməsinə sizdən səs istəyirəm. Mən ona qarşı bu oyunu oynamadım. O mənim üçün, yəni ki, bu oyunu qurdu, sağ olsun, Allah razı olsun. Yox, yəni nə qədər də olsa, ən azından mən iki dəfə o kürsüdə idim və iki dəfə sizə söylədim ki, Kəmalə, rahat durun, siz mənim hədəfim deyilsiniz. Olsun, düşündünüz ki, iki dəfə Lalə artıq olub, ona dəstək heç kim olmayacaq və tam rahat şəkildə Laləni buradan uzaqlaşdıracaq. O yox, o demək deyil. Mən bütün tamaşaçılara bir daha müraciət edirəm. Üzr istəyirəm ki, sizə müraciət edirəm, amma sizdən başqa mən heç kimi artıq güvənə bilmərəm. Məni bu şovda saxlayın və getməsinə səs verin. Çox sizdən rica edirəm. Mən isə qalmağıma səs istəyirəm. Bu da bir mübarizə, hərə bir mübarizə aparır. Kəmalə, sanki çox arxayın rahat davranırım, mən belə başa düşürəm ki... Arxayın deyəndə ki, tamaşaçılardan indiyə kimi belə bir şansım olmayıb, belə bir istəyim olmayıb. İlk dəfədir bunu istəyirəm və bunu gözləyirəm tamaşaçılardan. Əminəm ki, heç olmasa bəyənirik, istəyirik, sevirik, baxırıq, izləyirik deyənlər bir səs göndərəcək bu şovda qalmaq üçün. Təşəkkür edirəm. Çox sağ olun. Kəmalə Piriyeva, Lalə Mustafayeva qarşı qalsın deyənlər Kəmaləyə səs yollayırlar, getsin deyənlər Lalənin xeyrinə. Nəticələr bu dəqiqə belədir. Hörmətli rejissorlar, xahiş edirəm, imkan varsa göstərin. Nəticələr 43,166% səslə qalsın deyənlərin səs faizi artır. O deməkdir ki, Kəmalənin qalmaq şansı artır. Bizim isə artıq mən deyərdim ki, iki finalçımız var və onların ikisini də bugün hələ ki alqışlamaq olar. Bu, Suna Qasımoğlu inanılmaz. Soya ilk dəfə qatıldı. Azərbaycanın verilişləri sırasında öz layihələri, digər layihələrdə iştirak etməyib, amma bura qatıldı. Bu kürsüyə çıxmadan belə, səs verməyə bir dəfə çıxmadan belə finaldadır. Və Ramal İsrafilov sizin sevilminiz. İfaçı, bəstəkar, aranjmançı, nə bilir, min dənə musiqi ilə, sənətlə nə baxsa Ramalla bağlıdır. Parodiyacı, aktor, nə bilim, Rəssamlığı varmı, yoxmu? Var, sonra? Yemək pişirmək, power. Yemək pişirmək. Kafilşik. Malyar. Boyaçı, sonra nə? Hər şey, hər şey bacalı, Ramal. Bəli. Bənnalıq da bacalı. Manaf Ağayev burada, dalgışıya Manaf Ağayev. Dostlar, görün kimlər gəlir bizim şovumuza. Manaf mənim, xoş gördünüz. Xoş gördüm. İyicə sizim. Çox gözəl. Bu, Ramal bənnalığını haradan bilirsiniz? Bilirəm, çünki çox... Bağım mən, o tikib, düz deyil. Aşamız xeyr olsun, əziz və hörmətlə qonaqlar. Mən də bütün dostlarımın hamısına dəstəyəm. Təbii ki, Ramal dostumdur, Ramala dəstək olmaq üçün gəlmişəm. Ramal öpürəm, sənə uğurlar arzu edirəm. Sizə də çox sağ ol deyirəm ki, hər axşam elə eləmişsiniz ki, maşın şov başlamamışdan yarım saat tez qaçsan. Gecikəndə də zəng edirsən, kimdir turbinada? Sizə dərin təşəkkürümü bildirirəm, belə veriliş yapadığınız üçün. Çox sağ olun, mənim əzizim. Təşəkkür edirəm. Manaf Ağayev, mən sizi deyir ki, elə üçün rahat olun. Manaf Ağayevi heç cüz haqqızını uğrayıb gətirə bilmirik bu şov. Əlbəttə, əlbəttə, çətin və mürəkkəb şovdur bir tərəfdən, digər tərəfdən insanın öz cədvəli var, öz işləri var. Biz həmişə, hər dəfə maşın şovu başlayanda hamı deyir ki, mən çağırıblar, mən gəlməmişəm. Siz onu deymişsiniz, jurnalistlər bu barədə danışır. Əziz dostlar, mən bir daha xatırladıram ki, belə 18-20 günlük tanımış simaları, tanımış insanları işindən ayrı bura gətirmək, bu çətin mürəkkəb işdir. Bizim casting üzrə prodüserlər, yəni iştirakçılarla bağlı olan prodüserlər bu işi çox geniş görürlər və yaxşı görürlər. Amma
Hər halda biz yaxşı olardı gərəksiz inşallah. Biz açansa fikriniz olsa biz böyük məmniyyət. Mənə maraqlıdır belə insanların oyunu. Mən məsəl üçün Nazim Pişari. Şoya bir neçə dəfə gəlib və Nazimin hər dəfə gəlişi, hətta gedişi belə bir hadisə idi. Sənin gəlişin də hadisədir. Nazim Pişari alqışlarınızla dostlar. Xoş gördük. Salamlayıram mən bütün tamaşaçıları və təbii ki, bilirsiniz ki, mən maşının 18-ci surətində 5-ci gün tərk elədim bu şovunu və bu günləri deyim ki, mən ölkə xaricində idim, Murad, və deyim ki, Gürcüstandan da baxırlar, izləyirlər bizi soydaşlarımız və salamlarını sizə söyləyirəm. Burdan Gürcüstanda yaşayan azərbaycanlılarımız, soydaşlarımız, hamımızı öpürük, bağrımıza basırıq. Burdan atəşli salamlar studiyadan sizə. Və o ki, qaldı bugünkü oyunla bağlı, deməli, bugünkü bizi dünəndən bugünkü günə qədər bizim hamımızı həyəcan içində yaşadan Lalə xanım özüdür və ona görə də bugünləri o çox bir həyəcanlı bir gündə yaşayır təzdən, yenidən və siz dünənləri çox gözəl bir vurguladınız ki, mən olsaydım mən çıxardardım. Gərək dünənləri Lalə öz seçimini eləyəydi. Mən demirəm ki, Kəmalə xanım olaydı ya və yaxud Suna xanım ya və yaxud Ramal, amma hər halda öz seçimini eləyəydi ki, bugünləri Lalə xanım bu həyəcanı bir daha yaşamayaydı. Amma ümid edirəm ki, bilmirəm nə dərəcədə indi insanlar Lalə xanıma inanırlar, inanmırlar. Mən şəxsən inanıram və ümid edirəm ki, Lalə xanım inşallah, bilmirəm, deyim ki, səs yığacaq Kəmalə xanımın əleyhinə. Amma istəmirəm, çünki Kəmalə xanıma da öz böyük hörmətim var. Demək istəmirəm ki, yəni Kəmalə xanım səs yığacaq. Kəmaliyyə səslənin siz hədəfini dəyişsin. Mən belə fikirləşirəm ki, misal üçün deyirəm, məsələn. Burada üç aparıcı var, üç aparıcı, yəni xanımdır, üçü də aparıcıdır. Kəmalə xanımda, deməli, Lalə xanımda və Suna xanımda. Bizimlə kolleq olan, bax, Banaf müəllimlə də, Səidə xanımla da Ramaldır, amma o da kişidir də, kişiləri dənliyə gəlib çıxmışıq bugünkü günə. Yəni, üç qadın, bir kişi. Mən düşünürəm ki, o kişiyə əl vurmayaq da. Qoy, Ramal... Ramal bir dəqiq ürəyi düşdü, o kəlməyə qədər ürəyi düşdü yerə. Sərdən oxuyurdu, səsi, dili, ağzı qurudu Ramalın. Dədə! Ramalı bu şovu da saxlayaq, çünki Ramal doğrudan da sözün əsli mənasında istedadlı insandır. Və deyə bilmərəm ki, Kəmalə xanım, rəyinizi dəyişin, fikrinizi dəyişin və Suna xanıma yönləndin. Onu da deyə bilmərəm, çünki Suna xanımı da burada tanıdım və çox böyük hörmətim var və mən 5-ci gün bu şovunu tərk edəndə, məndən müsahibə alanda, mən deyim ki, mənim 6-cı hissim mənə belə deyir ki, maşının, qalibi, 18-ci surətin qalibi Suna xanım olacaq. Və bunu bir daha da deyirəm ki, mənə elə gəlir ki, Suna xanım maşının qalibi. Nazim Pişari, təşəkkür edirəm. Əzim, biz şovumuzu davam etdirək. Dəyərli dostlarımız çoxdur bugün. Gələn insanlar çoxdur və Kəmalə Piriyeva səs topladığı halda bir hədəf olaraq Lalə Mustafayevın adını çəkdi və bu maraqlı bir addımdır onun tərəfindən. Hər halda dünən Lalə burada olarkən İştirakçıların hamısına dedi ki, mən sizi toxunmuram, halbuki imkanım da vardır. Eyni zamanda qərar oyunçunundur. Burada səs topladığı halda istənilən şəxs istədiyi addımı ata bilər. Bəli, buyurun. Amma görürsünüz ki, baxın, iki dəfə mən orada duranda və ən çox da dünən Kəmalə xanım söylüyürdü ki, təsadüfən üç dəfə mənim şəkilimi atıb. Gördüyümüz kimi, dəyərli tamaşaçılar, bu təsadüfən olunan bir şey deyil. Ona görə də mən artıq dərəcədə xahiş edirəm, Kəmalə xanımın getməsinə səs verin, səs göndərin. Kəmalə xanım özü bunu məcbur etdi. Mən iki dəfə tribunada olanda ona tam rahatlıqla söyləmişdim ki, mən səni buradan uzaqlaşdırmayacam. Amma o, sağ olsun, bunu edir. Amma bir şey də var da, yəni uzaqlaşdırmayacam deyə-deyə məni... Şəkilini atmışam deyə, məsələn, mən, ancaq mənə səsləndirdiyi ifadələr... Yəni, rekord qırmışsınız, üç dəfə bir oyuna mənim şəkilimi atmışsınız. Səsləndirilən ifadələr var idi ki, mən ona dönə-dönə xahiş edirəm ki, bu ifadələri səsləndirmə. Çox xahiş edirəm. Tələ qurmuşsunuz, məni oyuna gətirmişsiniz, məni qurban eləmişsiniz. İndi məni qurban eləmişsiniz, belə sayılır. Mən indi bunlara sizə sitəm eləyim hər birinizə. Ona görə mən tamaşaçılardan, yəni, bilirsiniz necə?
heç kimə sistem eləmək istəmirəm. Bu bir yarışdır, bu bir oyundur. Ağlamaq filan da fikrim yoxdur. Necə görmüsünüz məni? Gülərək, elə gülərək də tərk edəcəm, səhət tərk edəcəm. Amma istəmirəm. Bu söylənildi ki, Murad müəllim, bu mənimdir taktikamdır. Mən ağlamaqla sanki dilənirəm ki, mənə səs göndərsinlər. Mən elə söz deməmişəm. Yaxşı. Oy, mən elə söz deməmişəm. Dilənirəm, elə söz deməmişəm, uşaqlar buradasınız. Dünəndən deyirəm ki, mən iki əllə, bugün də dedim ki, artıq iki ayaqla da sizi alqışlayıram. Lalə, mən elə söz istifadə eləməmişəm, çox xahiş edirəm. Halal olsun sizə. Ramal, elə söz istifadə eləmişəm mən burada, dilənirsən. Albəttə, sinalçıları uzun ki, kimsə də qarşı deyəcək ki, ha, dömürsən. Kameralar var, mikrofonumuz var, kameramız var. Burada hər şey yazılır da, yəni deyilsən alqışlayıram. Burada hər şey yazılır, mən əgər dilənirəm sözü demişəmsə, çox xahiş edirəm. Dilənirəm kimi çıxıb da deyirəm. Necə görmüsünüz məni güləriz, o cür də sizə səs istəyirəm. İstəyərsiz qalaram, istəmərsiz qalmaram, amma mən burada qalmaq istəyirəm. Bura qədər gəlmişəm, hər birimiz əziyyətlə gəlmişik, deyə bilməyəcəm, mən ancaq əziyyətlə gəlmişəm, yox. Hər birimiz əziyyət çəkmişik. Əgər mənim burada qalmağımı istəyirsinizsə, əgər finalda o şansı mənə vermək istəyirsinizsə, onda bütün... Tam da haqlıqlı, çünki indiyə nə qədər bu tribunada olmayıb, bizə görə yazıq camat nə qədər səs göndərib. Əlbəttə ki, indi sizdə daha çox ehtimal var ki, siz qalacaqsınız və mən sizin qurbanınız olacaq. Yenə qurban deyir, amma yenə tamaşaçılardan hərənizdən bir səs gözləyirəm. Əziz tamaşaçılar, öpürəm sizi. Bu qədər. Siz öpün tamaşaçıları, mən isə tamaşaçılara bizim tərəfdaşlarımız tərəfdən bir maraqlı xəbərlər çatdırım. Dostlar, biz neçə gün ərzində Sarbud haqqında danışırıq. Sarbud mebel fabrika Azərbaycanda unikal bir məkandır. Həqiqətən unikal bir məkandır. Bir alqışlarla rica edirəm. Sarbud mebel fabriki artıq siz o dükkanın ünvanını da bilirsiniz. Bu Nəriman prospekti 125 ünvanıdır. Bu keçmiş Sovet küçəsində binanın altıdır. Küçəyə gedərkən sağda belə qızılı hərflərlə böyük Sarbud yazılıb. İnanın mənə ki, artıq neçə gündə o dükkana gələn insanlar özləri də möcüzə ilə üzləşirlər və nə qədər zənglər gəlir ki, bəs o nədir, bu Sarbud hardan gəldi, necə çıxdı, neçə illərdə Azərbaycanda fəaliyyət göstərir və inanın ki, çox sevdiyiniz və bildiyiniz məkanlarda hansısa mebel nümunələri görürsünüzsə, inanın ki, onların çoxu elə Sarbudun istehsalıdır. Sarbud deyir ki, Sarbudun müşahar və arzuların gerçəkləşdiyi məkan deyir Sarbud. Və bu arada doğrudan da belədir vəziyyət. Gəlin bir sücretə baxaq, bizim Sarbuddan bağlı sücretə baxaq. Diqqət ekranlara. Mən də sizi Sarbud şirkətindən salamlayıram. Bizim mebel fabrikamız haqqında qısa bir məlumat verəcəm sizə. Sırf mənim verdiyim məlumatlara dəqiq fikir verəsiniz, çünki bir neçə sualımız olacaq. Kim düzgün və vaxtında cavab versə, qalib gələn şəxsə imkan yaradacaq ki, bu gözəl məhsulumuz da dincəlsin və Sarbud otağında istirahət imkanı yaradacaq. Sarbud, Sar Qrup şirkətlərinin bir qoludur. 2011-ci ildən fəaliyyət göstərir. Gələn ayın birinə dək, Endirimlər kampaniyasına başlamışıq. Yeni məhsulların sifarişinə 20%, mövcud məhsullara 30% endirim və ondan savayı bizdə aksesuarlarımız və çılçaqlarımız var. Həmən bu aksesuarlar və çılçaqlar SAR şirkətlər qrupunun bir qolu olan SAR Accessorize fabrikasının məhsullarıdır. Həmən fabrika Türkiyədə yerləşir. Bu məhsullara biz 60%-a qədər endirim veririk. Sarbud neçənci ildə yaradılıb? 2011. 11. 11. Sarbud hansı şirkətin tərkibindədir? Sarbudda təqdim olunan aksesuar və çılçıraqlar hansı ölkədə istehsal olunur? Türkiyə. Sarbudda hansı şərtlərlə endirim kampaniyası keçirir? 20%, 30%, 60%. 20%. Bravo bey. Niyə məhz Sarbud? Çünki çox doğal, ekoloji cəhətdən təmiz, ekoloji cəhətdən təmiz. Yaxşı. Bax belə, Sarbud mebel fabriki, təşəkkür edirəm. Əziz dostlar, bir saatımız demək olar ki, geridədir. Buna kömək bizim Greenwich saatlar dükkanıdır. Greenwich-lə bərabər biz həqiqətən də çox gözəl bir
çox gözəl bir aksesuarlar, saatlar, hər şey tapmışıq. Bütün iştirakçılarımızın qollarında Greenwich-in həm bu nümayiş saatları, həm də hədiyyə saatları. Deyəsin, Lalənin hədiyyəsidir bu. Hədiyə veriblər sizə. Çox gözəl. Əziz dostlar, Greenwich Premium saatları 49 manatdan başlayan qiymətlərlə sizə təqdim edir. Tək şəxsiyyət vəsiqəsi ilə ilk kit ödənişsiz, arayışsız və faizsiz kreditlə təklif edir. Üstəlik elə indi Greenwich saatlar dükanına getsəz, 30%-ə qədər endirim kampaniyasından da yararlana bilərsiniz. 30% endirim bütün saatlara Port Baku Mall, Park Bulvar, 28 Mall və Nizami küçəsi 87. 2 il beynəlxalq zəmanətlə Greenwich. Təşəkkür edirik dostlarımıza. Bizi ilə hər zaman çiğin-çiğinə qol-qola olan dostlarımız. Greenwich minnətdarım. Əziz dostlar, hər gün bir kampaniya deyirik. Stuttgart-dan danışırıq və ehtiyat hissələri sektorunda ilk dəfə olaraq Stuttgart tək şəxsiyyət vəsiqəsi ilə və hətta rəsmi iş yeri olmadan belə kredit təklif edir. Sabah isə oktyabrın 15-i Xətay rayonu Telnov küçəsi 79 ünvanında bu Neapol dairəsinin yaxınlığında Stuttgart Əhmədli filialında ehtiyat hissələri maya dəyərinə yaxın qiymətlərlə təklif ediləcək Ulduz 0440 nömrəsi ixtiyarınızda. Kəmalənin hədəfi Lalədir. Lalənin hədəfi Kəmalədirmi ümumiyyətlə? Murad müəllim, mənim Kəmalə xanım hədəfim olsaydı, iki dəfə mənim şansım var idi. Mən onu buradan uzaqlaşdırardım. Bəs onda məndən də soruşun, niyə Lalədir də? Mən elə onu istəyirəm, ora gətirirəm mən ki. Nəyə görə? Ona görə ki, burada 4 nəfər qalmışıq, bunu təkrarlayıram, əslində təkrarlamağa ehtiyacı yoxdur, hər kəs görür. Hər kəs doğrudan da istifadə elədiyi kəlmələr, yəni çox vacibdir burada. Şəxsən mənim maşın ətrafında dostum yoxdur və gəldiyim andan belə verdiyim müsahibələrdə deyirəm ki, heç bir dostum yoxdur, heç bir qruplaşmada olmuram, olmayacam və şükür hələ ki olmamışam da. Amma... Necə bacardın Kəmal onu? Mən həqiqətən fikirləşirəm, bu çox çətin bir məsələdir. Çox çətindir, mən açıqlayacam bunu necə bacardım. Okey, tamam. Onda gəl nəticələrə baxaq, ondan sonra reklamlar gəlir və reklamlar vaxtı Kəmaliyyəndə soruşacaq. Bu həqiqətən mümkün deyil. Nəticələr 48,153% səslə qalsın deyənlərin səs faizi bu dəqiqə o qədər yüksək deyil. 51,47% səslə getsinlər hələ ki üstünü təşkil edir. Bu hələ ki bu nəticələr son nəticələr deyil. Dostlar, saatın şovumuzun ortasındayıq. Reklamlar sonra dərhal qədimizə çox çəkməyəcək. Dostlar, maşın şovdayıq. Maşın şovunun sonuncu səs vermə gecəsi. Axırıncı vaxt bu ilə də bitir. Biz səs vermədə artıq bugün, bu gecə yalnız bir nəfəri bəyinləşdiririk. Kəmalə Piriyeva qaldı halda söylədi ki, Lalə Mustafayeva gedir. Və finalda 3 nəfər qalır o zaman. Kəmalə Piriyeva, Suna Qasımoğlu və Ramal İsrafilova. Eyni zamanda Lalə də öz tərəfindən geçsə səs verir. Səs verənlərə müraciət edib, səslənib, deyir ki, məni saxlayın, mən axı 2 gün, 3 gün buradaydım, heç kimi çıxardımdım. Kəmalə də haqlı deyir ki, əzizlərim, axı mən neyiniyim, necə mən gəlib burada, səs topuyum, heç kimi çıxardımdım. Tam haqqı var və hədəfi də Lalədir. Buna səbəb nədirsə, reklam fasiləsində qısaca dedilər. Hər kəlməsinə Kəmalə deyir ki, axı Lalə, bu kəlmə doğru deyil, bu kəlmə düzgün deyil. Elə idi mi, yoxsa yox? Hansı kəlmələr, hansı fikirlər var ki, belə qıcıqlandırır sizi, Kəmalə? Məsələn, elə bayaq reklamlara çıxmamışdan əvvəl dedik ki, qruplaşmada olmadan, bura gəlib çatmaq, heç kimlə dostluq etmədən, heç kimin fikrinə qulaq asmadan bu dördlüyə gəlib çatmaq çox çətindir. Və siz dedik ki, bu mümkün deyil. Mən dedim, bu mümkündür. Lalə də oradan həmən atmaca atır, həmən reaksiya bildirir. Mən dedim ki, yəni bu həqiqətən çox çətindir, bu mümkün deyil deyəndə bu çət, amma mümkündür. Demək, mümkündür. Bu baş veribsə, demək, mümkündür. Həqiqətən də Kəmalə, digər qruplaşmalarda yoxdur, amma digər tərəf qruplaşmada olmaq günah mı bir şey? Yox, günah deyil. Amma yəni mən olmamışam, bunu açıq etiraf edirəm. Əvvəldən də hər kəs bunu bilir. Sadəcə olaraq, yəni etiraz edir ki, bu mümkün deyil, yəni sən olmuşsan artıq belə bir şey, bundan qabaqki günlər... Yəni, əslində, gün orta danışmışıq. Mən hansısa qruplaşmada olmuşam. Əgər siz buna əminsizsə, adama deyərlər ki, onda sən də mənlə həmin qruptaydın da ki, sənə xəbərim var ki, mən o qruptayam. Canlı yayımda özünü etiraf eləmişsən. Nəyə etiraf eləmişəm? Dedim, Fuad Musayev, yox, bax, əzizim, gəl tamaşaçıları çaşdırma, çox xahiş edirəm. Mən dedim ki, mən bu şovaya gələndə, mən 5 insanı tanıyırdım.
Düzdürmü? Və mən söylədim ki, Fuad Musayev bu reality şovunu tərk edəndən sonra mən artıq təkəm. Siz bunu bilirdiniz. Amma hələ də bugün, hətta Ramal belə mənə dedi ki, mən 3 qruplaşmadaydım. Adama deyərlər ki, siz demək özünüz də o qruplaşmadaydınız ki, bilirsiniz ki, mən düz 3 qruplaşmadaydım. Mən heç kimin adına danışa bilmərəm, yalnız öz adıma danışıram və bunu bütün iştirakçılar, hətta çıxan iştirakçılar belə təsdiqləyə bilərlər ki, mən heç kimlə hətta çalışırdım danışmayım. Və hərənin öz taktikası. Və canlı efirdə bunu tamaşaçıların gözü önündə mənə deyəndə ki, burada siz Aysun Akşinlən qurt, mənə deyəndə ki, siz Aysun Rama, Ayan və Türkan qruplaşmasınız. Mən dedim, yox, mən qruplaşmada deyiləm, özümü öldürürəm burada. Dedilər, bəs biz qruplaşmayaq, saydım bir-bir. Nazim bəy, Akşin bəy, daha sonra qurt, daha sonra Fuad. Dedim, 30% də Lalə. Belə bir söz istifadə. Lalə dedi, niyə 30%? Tam. Bu canlı yayında deyilib bu söz. Lalə özü... Kəmalənin yaddaşı yaxşıdır. Musayev çox yaxşıdır, hamısını olana qədər. Bütün verilişlərin saniyə və saniyə danışa bilərəm nə baş verir. O qədər diqqətçiləm. Çox gözəl, çox gözəl. Ümidvaram ki, bu sizə kömək olacaq. Mən bir daha xatırlayacağım. Çox təəssüf, mən sizə açıq deyim, bax, indi Fuad Musayevin adı çəkildi. Çox təəssüf ki, Fuad Musayev şovunu tərk elədi. Mən ümumiyyətlə hesab edirəm ki, mən Fuad Musayevla əlbəttə tanıyıram və çox yaxşıdır münasibətim var, amma mən həqiqətən Fuad Musayevi çox mədəni bir insan olaraq tanıdım burada. O həqiqətən də bunu hamı təsdiqləyə bilər. Olduqca mədəni bir insandır. İndi incəsənətdə hamı özünə məxsus bir rol var. Amma mən həqiqətən təəssüflənirəm və hesab edirəm ki, adətən belə insanlar həyatda çox çətin olur. O qədər, bəli, o qədər mədəni, o qədər davranışına diqqət yetirən, hər sözə diqqət yetirən, heç kimin xətrinə dəyməyən bir insandır. Mənə gəlir ki, amma həmişə Fuadın uğurları olsun, biz onun zəhmətkeş sənətçi olduğunu bilirik. Uğurlar bol olsun, Fuad. Buradan atəşli salamlar. Mən gün ərzində Kəmalə ilə Lalənin arasında da bu söhbətlər baş verir. Bu təsadüfi deyil, bu konfliktin belə biri açıq, aşkar olması. Diqqət ekranlara. Ürəyin kövrəliyindən heç kəsə deymədim. Bəlkə də o politikandır ki, mənim əziz dostum. Özü sığortalı ki, sabah çıxanda kimsə sənin adını çəkməsin ki, bax, mən sənə deymədim, mən sənə deymədim. İndi bugün də görsən sunan artıq beyni çönüb ki, nə dost var, nə arkadaş var. Necə ki, dünə mən boynuma qoydunuz, canlı efirdə də dediniz ki, sən dedin ki, çıxacaqsan və heç kimi çıxartmayacaqsan. Mən yenə susum. İndi bu dost söhbəti siz yığışdırdınız, ha? Yəni, o dost yığışdırmaq söhbətində mən yoxam. Ən vacib odur ki, 4-dəyə qədər gəlmişsən. Artıq sən də qalibsən. Çox sağ ol. Kəmalə xanım da qalibdir. Yəni, yola saldılar məni. 4-dəyə gəlmişsən. Kimi başa düşmürsən, mən nə deyirəm? Demək, qalibsən ki, bura gəlmişsən. Mən ürəyimin saxlığından, insanlara inandığımdan, amma Allah məni qoruyurdu ki, ay, sənə qarşı qurmalar qurulur. Deməli, o çıxanlar inanmada. Bugün burada 4-dəyə varsa, deməli, hamımızın heç kimə. Çünki siz burada dünən danışanda, günorta danışıq olub ki, kim çıxıb, səs toplasa, heç kimi çıxartmasa, birbaşa finaldadır. Qalan üç nəfər. Kim çıxsa yox. Kim çıxsa yox. Bağladıq söhbəti. Kim çıxsa yox. Bağladıq söhbəti. Yox, yox, bağlamadıq söhbəti. Ara bağlanma da. Niyə bağlayıraq ki söhbəti? Oldu, oldu. Söhbət oldu ki, Ramal razılaşır ondan. Sən razılaşmadın, Lalə. Yaxşı. Taptalaya, taptalaya da maşın qazanmaq lazım deyil. Heç kimi taptalamıram. Heç kimi indi kimi çıxanlardan deyə bilməz ki, mən Kəmalənin oyununa gəlmişəm, Kəmalə məni yoldan çıxarıb, ora çıxardıb və yaxud da onun oyununa kimsə məni çıxartmaq istəyib, özü çıxıb gedib, səs toplamayıb. Heç kim indi ki, 18 nəfərdə... Mən səs toplamışam, 2 dəfə. Səni çıxartmağa da şansım olur. Çıxardardın da. Amma mən çıxartmamışam. Çıxardardın da. Niyə acizliyimi göstərir? İndi sən mənə bunu minnət kimi vura bilmərsən. Mən sənə minnət kimi onu vurmam. Şu da, onu da. Oyun oyunu. Sadəcə dünün burada danışanda və dünün canlı efirdə reklamda özün qayıtdı, dedin ki, səs toplasan canın qutaracaqdır, fəsə artıq sabah səs vermədə yoxsan. Səs vermədə olmaya bilərsən, səs vermədə olma. Amma çıxarılacaq iştirakçılar. Ay qız, ağlama. Efirdə pis görsənirsən. Cəhənnəmə pis görsənirəm, mən görsənirəm. Tək siz yaxşı görsənir. Siz hamınız belə düz gəlmişsiniz. Mən düz gəlmişəm, Lalə. Mənə əyri gəlmişsən deyə bilmərsən. Düz deyirsən. Lalə, çox xahiş edirəm. Hamınız düz gəlmişsiniz, sözünü istifadə eləmə. Niyəm, bax, özün... Şəxsən mənim adımı çəkmə.
Çox xahiş edirəm. Kəmalə. Siz hamınız düz gəlməsiniz. Ümumiyyətlə sən adımı çəkməmişəm. Səs vermədə 3 dəfə sən mənim adımı çəkməmişəm. Özünü müdafiə eləmək üçün hər sözün istifadə edirsən. Onu demə də düz yoldan gəlmişsən. Ay Allah sənə qurbanım. Yaxşı, düz, pak, belə qırmızı xalça yoluna gəlmişsən. Okey. Bilirəm, mən pis yoluna gəlmişəm. Dünən gördüyünüz videoda bizim Suna Kasımoğlu yoxdur. Suna xanım həmən dəqiqə Sarvudun o ləzzətli, rahat dəqiqələrini udmuşdu deyə. Cavid bəy, siz belə bir hədiyə verdiniz deyə. Sarvudun o dəqiqələrində həzz alırdı bu rahatlıqdan, Sarvud rahatlığından. Ona görə də yox idi Suna xanım. Bəli, əziz dostlar, mən xatırladıram ki, bugün şovumuzda Qarabağ Əlil Döyüşçüləri Futbol Federasiyası üzvləri bugün bizimlə bərabərdir və mən şadam. Gəlin bir alqışlayaq qardaşlarımızı və bu federasiyanın prezidenti Rövşən müəllim Quliyev, vice prezidenti Elmar Hüseyin bizimlə bərabərdir. Rövşən müəllim xoş gördü, Elmar müəllim xoş gördü əzizlərim. Qardaşlar, eşq olsun sizə, eşq olsun. Bizim futbolçuları, Qarabağ Əli futbolçuları xahiş edirəm alqışlayaq. Mən bilirəm ki, bu bizim indi böyük futbol komandalarımız, bəlkə böyük bir qələbələr sevindirə bilməsələr, siz sevindirirsiniz amma, ha? Murad müəllim, var olun. Qarabağ Qazilər Futbol Federasiyasının adından bugün bizi bura dəvət etdiyinizə görə söz minnətdarımızı bildiririk. Bəli, bizim nailiyyətlərimiz var. Komandir özü indi onları izah edir. Xahiş edirəm, bəli. Rövşən müəllim, sağ olun, çox sağ olun söz verdiyisi. Murad müəllim, biz hazırlaşırıq 2020-ci il Avropa oyunlarına. Ən böyük nailiyyətlərimizdən biri budur. Dünyanın 200 ölkəsi var. 200 ölkəsində 20 belə bir komanda var. Onlardan biri Azərbaycandır, yəni bu da bizim bütün sahələrdə inkişaf etdiyimizin birbaşa təsdiqidir. Və ölkə rəhbərinin birinci xanımın bizə göstərdiyi diqqət və qayğıdan biz Avropada İtaliya komandası və Rusiya komandası dünya çempionlarına oynadıq və orada ən favorit komanda adı ilə kapitan komandamız Rasim Ələkbər qiymətləndirildi və biz ölkəmizə döndük. Və sizə də minnətdarlığı bildiririk ki, bizim yarışlara artıq toplantıdır. İştirakçılarımızın içində oyunçularımız da olsun, sizi dəstəkləsin. Bunun əlavə sizi dəstəkləyir bizim Tovuz komandamız, Qazaq komandamız, Gəncə komandamız və Gəncədə Kəpəz komandamız və Sumqayıt komandamız. Yüzlərlə. Maşallah, maşallah. Allah həmişə sizi möhkəm bol eləsin, komandalar möhkəm olsun. Və bu şovda nə demək istəyirəm? Bizim bir dənə başımıza gəlib belə bir hadisə, bizə bir nəfər söz verdi ki, sizin rahat hərəkətiniz üçün sizə maşın verəcəyi və maşının sonunda gəlmədi, Rövşən mənimlə baxdıq, dedi, bu cənab Murad Dadaşovun apardığı şovunun bir hissəsidir, biz ora baxdıq və dərs götürdük və bu da biz həyatımızda yaşamışıq. Çalışın, hər kəs özün kim olduğunu qorusun, maşın gəldi, gedərdi. Təşəkkür edirəm, çox sağ olun. Dostlar, minnətdarım, qardaşlar, çox sağ olun, var olasınız. Həyata inamınızı itirməyin, ona görə ki, sizin hər addımınız belə xalq tərəfdən, cəmat tərəfdən, millətimiz tərəfdən izlənilir. Mən həqiqətən də sizin haqqınızda xəbər aldım və özümə borc bildim ki, bugün sizi bura dəvət edeyim. Uğurlarınız bol olsun, o qələbələriniz çox olsun, biz də sizə baxaq sevinək. Çox sağ olun, var olasınız, Allah sizi və doğmalarınızı qorusun. Sağ olasınız. Çox sağ olun, dostlar, minnətdaram. Bu yarışmanın həyatda nə qədər mürəkkəb olduğunu biz hamımız bilirik. Ümumiyyətlə, bizim cəmaatımız, xalqımız həmişə yarışır. Biz yarışırıq. Hər yerdə istər-istəməz tarixdən bəri yarışmalar var və bizim bu yarışmamız da, bu mürəkkəb çətin yarışmanın da bugün sonuncu səs vermə gecəsidir. Əziz dostlar, əziz tamaşaçılar, bizə baxan milyonlarla insanlar, bugün son gecədir ki, biz finalçıları müəyyən edirik. 4 nəfərdən 3-ü qalacaq. Kəmalə Piriyeva bugün səs vermədədir və ya qalib ola bilər, ya bu səs vermənin qurbanı ola bilər. Bunun üçün siz fəal olun. Eyni zamanda Kəmalənin tərəf müqabili qaydalara görə, bəlkə həyatda çox gözəl rəfiqə də ola bilərlər, çox gözəl münasibət də ola, amma bugün yarışmadır və bugün yarışma çərçivəsində hədəf bildiyi Lalə Mustafayevadır. Kəmaləni buna görə qınamaq olmaz. Eyni zamanda Laləni də anlayırıq ki, Lalə 3 gün dalbadal bura çıxır, sanki onu buradan kənarlaşdırmaq istəyirlər və bugün də Lalənin adı çəkiləndə o da həqiqi ədalətli bir etirazına səbəb oldu. Yenə də bu yarışmadır. Nəticələr isə bu dəqiqə belədir. Diqqət ekranlara. 50 tam 106. Mən
Mən deyərdim ki, bəlkə də bərabərdir bu dəqiqə. 50.6, 49.94-də qarşı. Bu səs vermənin gedişatında ola bilsin ki, müəyyən bir dəyişiklik olacaq, hələ kifayət qədər vaxtımız var. Mən isə xatırladıram ki, şovumuzun tərəfdaşlarından sizə xoş xəbərlər yağışı, deyərdim ki, davam edir. LCY2 bir ailə brendidir. Çünki tək siz yox, bütün ailənizi düşünür. Dostlar, LCY2 mağazalarına hər həftə, hər yaş təbəqəsində uyğun yeni kolleksiyalara daxil olur və bu kolleksiyalara belə endirimlər olur. Və maşın şovuya özəl olaraq daha bir kampaniya. Bir kartınız varsa və sizin oktyabrın 20-sinə dək LCY2 mağazalarından alış-veriş edirsinizsə, məbləğ 9 aya bölünür və siz rahat şəkildə onu hissə isə ödəyirsiniz. Məncə, bu fürsəti qaçırmaq olmaz. LCY2 Azərbaycan hər zaman sizə rahat şərtlərlə qarşınıza gəlir. LCY2 Azərbaycan bizim dostlarımızdır və biz buradan onların hər birinə, bütün dükkanlarda çalışan insanlara atəşli salamlar söyləyirik. Dostlar, çox sağ olun ki, bizimlə bərabərsiniz. Əzizlərimiz, yavaş-yavaş biz final gecəsinə yaxınlaşırıq. Final şərtlərini bilirsiniz də. Finalda 3 iştirakçı qalandan sonra, Lale, mən sizə ünvanlamıram, ümumiyyət dedi. Lale, biz zarafat edirik. Bəli, biz hələ sual işarəsini səs vermənin, bəli, gedişatı hələ tam təsdiqləmir fikirləri. Bir, ikincisi Lale, bir şey də var. Kəmalə privət ad çəkdi, bəli. Çıxıb bura istədiyi ad çək edə bilər. Həmən dəqiqə. O da ola bilər, yox Kəmalə? Məncə, Lalə də ona inanmır. Tamaşaçılar da ona inanmır ki, mən hədəfimi dəyişərəm. Mümkünatı yoxdur. Mümkünatı yoxdur, bu da... Yəni, bura qədər belə gəlmişəm. Bundan sonra... Bundan sonra niyə eləyim? Bəli, bəli, bəli. Çox üzr istəyirəm. Əvvəla, mən bütün dünən mənə səs göndərən tamaşaçılardan üzr istəyirəm. Səhvləri... Anlayıb üzr istəmək böyülükdür. Siz dünə mənə dəstək oldunuz, ola bilsin ki, mən səhvə yol verdim. Ola bilsin, yox, səhvə yol verdim. Əgər mən buna etməsəydim, bugün bu həyəcanı mən bir daha yaşamazdım. Amma artıq dərəcədə xahiş edirəm, mənə dəstək olun. Kəmalə xanım məni məcbur etdi ki, mən onun getməsinə sizdən səs istəyim. Lənkərandan, Masallıdan, mən canıb bir qızıyam, mən təkəm, xahiş edirəm, mənə dəstək olun. Və yaşadığım Xırdalan şəhərindən, bütün qonşularımdan, müəllimlərimdən rica edirəm, mənə dəstək olun. Heç olmasa hərəniz bir SMS göndərin ki, mən burada qalım. Mən 3 gündür çox böyük həyəcan yaşayıram. Aydındır. Mən bir şey deyim, mən istəyirəm bu ədalət naminə bunu söyləyim. Mən indi bir neçə saniyəli mən üzr istəyirəm hamıdan. Lalənin dünənki məntiqini tapmaq istəyirəm. Nəyə görə bunu edib Kəmalə? Mənə maraqlı idi axı. Dünən şansı var idi əlində. Mən sadəcə bir sizinlə fikirləşirəm. Lalə dünən bura çıxdı. O bilir ki, sabahda yarışma gecəsi var. Ola bilər. Ola bilsin ki, Lalə çıxıb kimisə çıxartsaydı belə, qərarlı deyildi. O finala belə deyim də, belə deyim, cəmaatımızı bizə baxanların eytirazı ilə gələrdi, istəmirdi. İstəyirdi ki, öz statusunu bərpa eləsin müəyyən dərəcədə. O barədə ki, oyunçu statusundan söhbət gedir. Axı, orada müəyyən ifadələr söylədi filan, onu Lalə yaxşı yadındadır. Və sanki burada heç kimi çıxartmamaqla özünü bir garantiya altına saldı ki, məni də çıxartmazlar ki, sabahları. Bəzi ifadələr var ki, onlar dayaqdan çıxmır. Kəmalə xanım, bu şov sizin deyil. Siz burada deyə bilməzsiniz nəyi Lalə düz deyir, nəyi düz demirəm. Nəyi düz demirəmsə, yəqin ki, bu layihənin rəhbəri və bu layihənin redaktorları mənə yaxınlaşıb deyərdilər ki, Lalə xanım, bu ifadələrdən istifadə etməyin. Mənə görə hansısa səhvdir. Elə mən də özümə görə qərar vermişəm. Çox şükür iştirak etmirəm. Mən də özümə görə qərar vermişəm. Mən Murad Dadaşovun şovusunda iştirak edirəm. Məni bu mübarizə qatmayın, xayiş edirəm. Məni qatmayın mübarizə. Mən pis mənada qəbul eləməyim. Mən heç nə, yəni artıq mübahisə girmək istəmirəm. Əziz tamaşaçılar, əgər mənə bu şansı vermək istəyirsinizsə, istəyirsə ki, mən finalda qalım, mübarizə aparım, həm də özümə çox inanıram, bunu bilin. İnanıram, baxmayın ki, Ramanla Sınav xanıma şans vermişəm ki, finalda qalsınlar, amma mən finala çıxsam, o şanslar onlar üçün elə daha sonda olmayacaq. Kəmalə, nə gəlir, nə gəlir finala? Burada...
Yenə də əziz tamaşaçılar, sizdən səs gözləyirəm. Əgər mənim qalmağımı istəmirsə, təbii ki, Lalə xanımın qalmağını istəyirsə, mənim getsimə səs göndərə bilərsiniz. Bu qədər. Çox rahat. Əziz dostlar, mən xatırladıram ki, şovumuzun dəstəkçiləri sırasında, tərəfdaşları sırasında əlbəttə ki, illərlə bizimlə bərabər olan, həqiqətən, mən dostlar, ha, deyirlər ki, elə Murad, hamı Muradın dostlardır, amma həqiqətən də biz eyni şirkətlərlə çalışırıq və bu şirkətlər bizə inanır, biz onlara inanırıq və belə bir yaxşı dostluq, iş əməkdaşlığı qururuq və bunun nəticəsində hər dəfə bu şirkətlər də maşışı fürsət olaraq bizim tamaşaçılara, alıcılara, müştərilərə yeni texnologiyalar, innovativ məhsullar haqqında xəbər verir. Azərlayımdan dostlarımız bugün qonaqlarımız olub. Gəlin süjetə diqqətlə baxaq. Biz sizinlə bugün bütün dünyada, Avropada, eyni zamanda yaxın qonşu ölkələrdə ənənə halını almış əhəngli suvağın hazırlanma qaydası haqqında yarış aparacaq. Əhəngli suvaq dedikdə biz qum, sement və əhəng, Azərlayım suvaq üçün əhəng məhsulundan ibarət olan bir qatışığı, təbii ki, orada su da öz əksini tapacaqdır, qatışığı nəzərdə tuturuq. Sizlərin hər birinizə təşəkkür edirəm. Həqiqətən çox maraqlı bir yarışma oldu. Siz əhəngli suvağın hazırlanma prosesini həyata keçirdiniz. Həqiqət isə monitorda indi öz əksini tapacaq. Azərlayım suvaq üçün əhəng qum-sement qarışığına qatılır və əhəngli suvaq əldə edilir. Ən yaxın olaraq suvağın hazırlanmasını Lalə xanım həyata keçirdi. Biz sizi 1 ton Azərlayım Təşəkkür edirəm. Suvaq üçün əhəng məhsulu ilə təltif edirik. Əziz dostlar, bugün bizimlə bərabər bizim studiyamızda dostlarımız əyləşib, bizim dostlarımız finalçılar, artıq final, bizim finalçılarımız var. Maşın reality şovusunun finalından başqa bizim finalçılar var. Bugün studiyamızın dostlarımı, studiyamızda olan dostlarımız Liqa Smex Azərbaycanın, Liqa Smexanın Azərbaycan rəhbəri, Kak Pamaslu komandasının kapitanı Cavid Şahbəzbəyev və onun komandası. Dostlarımız bu sırada uğurlara imza atıblar və bu işdə onları final ticarət markası birbaşa dəstək olub. Cavid, xoş gördük dostum, qalib çox xoş gördük, Səməndər xoş gördük, hamımız üçünüzü də necəsiniz? Yaxşıyıq, axşamınız xeyir olsun, hörmətli qonaqlar və dostlar. Biz artıq finaldayıq iştirakçılardan səvayı olaraq, çünki biz İsraildən Bakıya dönmüşük və İsrail Liqasının finalçısıyıq və biz ümid edirik ki, bu il Azərbaycana böyük qələbə gətirə bilərik. 22 noyabr oynayırıq İsraildə, 9 noyabr qış kuboku, ən prestijli kubok oynayırıq Kiyevdə. Azərbaycan ilk komandasıyıq ki, Ukrayna telemekanında çıxış edirik və beynəlxalq arenada Azərbaycan yumruğunu təbliğ edirik. Biz çox xoşbəxtik ki, bunu edirik biz. Təşəkkür edirəm. İnşallah sizə uğurlar. Həqiqətən biz baxırıq, izləyirik və bu Kak Pamaslu da yağ kimdə. Yəni bu final yağlarında bax bu işdə birbaşa dəstəyi əladır. Sizə uğurlar arzulayırıq. Xoş və səsiniz ucalardan gəlsin. Təşəkkür edirik. Uğurlar olsun hər birinizə. Mən xatırladıram ki, şovumuzun bugün qonaqları sırasında da bizim əziz dostlarımız var. Gəlin, görün, kim gəlib bizim şovumuza? İslam İslam Mehrəliyev, Elcan Rəsulov, bu iki istedadlı insanı gəlin alqışlayaq. Mən həqiqətən də sevinirəm ki, bizdə adətən belə idi. Yəni, bir KVM var idi. Sonra digər yumor ustalar vardı, o teatrlardı. Amma indi yaranan və işləyən, fəaliyyət göstərən komediya janrında olan insanlar nə KVN-ə aiddir, nə teatrə aiddir, amma eyni zamanda özləri də çox istedadlıdır. Sizdən danışıram, elə bilə.
Yəni sizi tərifləyirəm. Sizi deyirdim. Dostlar necəsiz? Çox sağ olun Murad müəllim, yaxşı. Kimə? Kimə dəstəksən əzizim İslam, kimə? Allah bütün valideynlərə can sağlığı versin. Mənim anamın belə bir sözü var, deyir qismətdən artıq yemək olmaz. Yəni dördünə də uğurlar arzu edirəm. Kim qalib gəlsə halal xoş. Biraz indi qismət payı biraz kimdə çoxdur sənin fikrincə? Təbii ki, Kəmaləni neçə illərdir tanıyıram. Yəni bir yerdə çalışırıq, işləyirik. Yəni Kəmalədir, Kəmalə inanıram ki, finala çıxsa mərd qızdır. Yəni dayanacaq, dözəcək. Mən əminliklə deyə bilərəm ki, Elcan bu gün Laliyə və Suna xanıma görə gəlib bura, hə? Biraz da Ramala görə. Əslində Ramala görə. Mən Kəmalədən əlavə digər 3 iştirakçına heç vaxt üz-üzə gəlməmişəm bu günə qədər. Heç bir layihədə, layihədə ümumiyyətlə belə görüşmədim. Tanışdığım var amma. Belə televiziyadan tanıyıram da, bilirəm nə işlə məşğuldular. Və bir şey deyim, indiki məqam üçün deyim, mən əslində belə oynamazdım. Amma Lalə xanım, siz dünən bir səhv eləmişsiniz. Var adamlar səhvi bağışlayırlar, var adamlar bağışlamırlar. Bu gün adam bağışlamır. Burada heç nə sonra danışıb üstündən demək ki, bu gün mən, yo, siz, mən dünən gərək çıxardardım, çıxardardınız və yaxud nəsə. Amma bu gün artıq başqa oyun gedir, o məsələ getmir. Bu gün başqa oyun gedir. Dünən qaldı dünəndə, təbii ki, ya ucuzacaq götürüb aparacam evə, ya da ki, davam edir də, fərqi nədir? Elcan bu oyunların qaydalarını biz izləyincə, əzbəl biri. Hələ Elcan gələ müdafiə edə bilər, elmi dərəcə də ala bilər bu qaydalara görə. Mən bilirəm ki, nə baş verirsə, bütün bunların ən dəqiq açıqlaması yalnız bu insandadır. Hacı Nuran, axşamın xeyir olsun. Hacı Nuran da bu təbəssümünə bax, verək sakin. Oturub təbəssüm, amma Hacı Nuran bütün oyunun gedişatını hamıdan yaxşı bilir. Hətta mən burada, nə bilim, reklam mətnləri oxuyanda, digərlərində danışanda Hacı Nuran hər şeyi görür. Elədir yoxsa yox, dostum? Əlbəttə ki, 14 ildə birlikdəyik və maşallah şükürlər olsun ki, əlbəttə ki, hər birinə mən dəstəyim bugün. Bugün final gecəsidir, hər birini çox istəyirəm. Laləni də, Sunağını da, Ramalı da, Kəmalı da. Amma bir faktı qeyd eləmək istəyirdim bugün Kəmalə dəstəyim. Çünki birinci gündən məndən soruşublar, yəni sosial şəbəkələrdə var. Mən kimin favoritiyəm? İndi bugün məqamıdakı açıqlayım. Birinci gündən dedim ki, Kəmalədir. Çünki mənim ən çətin günümdə Kəmalə yanımda olub. Gəlib yanıma, xəstəxanada 24 saat oturub yanımda və mən yaxşılığı heç vaxt onudan deyiləm. Ona görə bütün tamaşaçılardan istəyirəm ki, səs versinlər və Kəmalə dəstək olun. Lalə bağışlasın. Lalən hədiyyətən çox istəyirəm. İstəmirəm Laləni çıxartsın, amma Kama, mən səni çox istəyirəm. İstəyirəm ki, sən də finalçı olasın. İlk dəfədir. Biz istəmirik ki, sən heç vaxt xəstələnəsən, Nuran. Heç vaxt istəmirik xəstələnəsən, amma həmən dəqiqə doğrudan da, ümumiyyətlə, mən bir faktı qeyd edeyim. Bu indi sizin bu dostluğunuz bir qırağa. Mən istəyirəm sizə bir faktı qeyd edeyim. Bir neçə gün bundan öncə, mən heç vaxt belə məsələləri açıqlamıram, demirəm, amma bir neçə gün bundan öncə mənə bir çox yaxın insanlar müraciət elədi bir məsələ ilə bağlı, bir körpə uşaqla bağlı ki, onun vəziyyəti çox ağır idi və dəstəyə ehtiyac var idi. Mən sadəcə Hacı Nurana zəng vurdum ki, Hacı Nuran, bir tip ocağında bu uşaq indi hal-hazırdadır, mən gedirəm ora təcili, oradakı vəziyyətlə, bəlkə sən orada həkimi tanıyırsan, ya baş həkimi tanıyırsan ki, biz şənbə bazara düşdü, biz vaxt itirməyədi. Uşağın demək olar ki, saatlar söhbəti gedirdi də, yəni uşağa kömək lazım idi. Hacı Nuran işlərini hamısını atıb, baxmayaq ki, gecə bizimlə efirdədir. Səhər-səhər tezdən özü, bütün yardımçıları, köməkçilərini, hamısı gəldilər komanda olaraq orada. İki saat orada demək olar ki, vaxt keçirdi. Bugün şad xəbər ilə gəldi ki, biraz uşağın vəziyyəti şükür Allaha düzəlib. Mən sənə buna görə minnətdarım və səndən, məndən, ondan, bundan sonra. İndi Allah qurbanım, yaxşı ki, haradasa bizi vasitəçi seçib. Bu bizim, sənin, mənim fövqəladə bir işimizdir. Amma bizi vasitəçi seçəndə Allah, mən ona sevinirəm. Çox sağ olun. Təşəkkür edin. Allah bütün balaları saxlasın və həm o körpə ilə bağlı, həm digərlərinə bağlı yalnız yaxşı xəbərlər gəlsin. Mən bir nəfər də mütləq qeyd etməliyəm. Burada əyləşən dostumuz var. Bu insan sizin üçün tanınmış rəpçidir. Mənim üçün isə bütün bunlarla səvayı hətta çox peşəkar bir insandır. Səs sahəsində Azərbaycanda bu insan vallahi öz adını artıq gənc yaşlarından qızıl hərflərlə yazıb. Prometedən söhbət gedir. Prometə, xoş gördük səni. Necəsən? Yaxşı, çox sağ olun. Səni burada görmək olduqca şadam. Çox sağ olun. Metə, nə baş verir və sənin başı nə açılır bu işdən? Mən heyranam ki, əslində,
şovunun adı Maskarad qoyulub. Doğrudan da burada maskalar görünür və maskaların altında simalar görünür. Bütün bunlardan əlavə onu demək istəyirəm ki, mənə elə gəlir ki, yəni biz ümumiyyətlə gələndə Faiq ilə söhbət edirdik dostumla ki, bizdən soruşulsa biz Suna xanımın tərəfini tutacağıq. Ha, siz Suna üçün gəlmisiniz? Dəstək olmağa gəlmişik, amma mən Ramalla da münasibətimiz var, Ramalın da tərəfindəyəm. Amma burada bu mübarizə ki başladı, yəni münasibət bildirməmək olmaz da belə, haqsızlıq olar münasibət bildirməmək. Lalə xanıma demək istəyirəm ki, Kəmalə xanımın sizi seçməyi ona görə deyil ki, onun sizdən xoşu gəlmir. Sadəcə, məncə sizdə çox güclü bir rəqibi görür və o rəqibi zərərsizləşdirmək istəyir. Ona görə incimək lazım deyil, mənə elə gəlir bu oyundur və oyunda münasibəti körləyib sonra həyatda da münasibətsiz qalmaq yaxşı şey deyil. Amma istənilən halda mən yenə deyirəm, sizin məndən incimənizi istəməzdim, Kəmalə xanımın tərəfindəyim. Bu qədər. Mətə, təşəkkür edirəm. Mən bir süjet göstərəcəm. Dost, təşəkkür edirəm ki, bizimlə bərabərsən və Faiq dostumuza ürəkdən salamlayıram. Mən bir süjet göstərəcəm və qonaqlarımızı, dəyərli qonaqlarımızın hətta burada fikirlərini istəyirəm, eşidim. Bir süjetə diqqət. Biz hardaydıq uşaqlardan? Mənim ən sevdiyim idman məkanı olan Bakıda, Azərbaycanda çox sevdiyim bir yer var. Bakı Akvasik mərkəzi var. İndi mənim xarici görkəmimdən bəlkə görsənmir ki, mən idman həvəskarıyam, idman sevərəm. Mən sizi başa düşürəm. Elədir ki, var. Amma Bakı Akvasik mərkəzinin ümumiyyətlə bütün o sahəsi və ətrafında nə varsa mən oradan həzz alıram. Mən buradan Bakı Akvasik mərkəzinin rəhbərliyinə hər əməkdaşına buradan atəşli salamlar söyləyirəm. Sizə minnətdarıq. Biz həqiqətən də bu idman məkanı nümunəvi idman məkanıdır və orada görün nələr var. Biz kartingdə idik bu gün. Orada süjetə baxaq. City Karting Mərkəzi artıq bir ildən çoxdur fəaliyyət göstərir və ölkəmizin ən iri karting mərkəzidir. 22 döngədən ibarət olan karting yolunun uzunluğu 802 metrdən ibarətdir. Bu bir il ərzində böyük nailiyyətlər əldə etmişik, müxtəlif yarışlar təşkil edirik və hətta 2019-cu il ərzində mütəmadi olaraq yarışlar keçirilir və il sonunda hər yarışın nəticəsinə əsasən qalib təyin olunacaq. Bakı Akvasik mərkəzinin ətrafında olan ərazidədir bu karting. Bu gün hamı oradaydı. Hətta bizim əzizimiz fotoqraf Rəşid Cəbrayılov da oradaydı. Bir balaca hardasa bir sürətlə bağlı bir problemlə yaşadı, amma hər şey yaxşıdır mı Rəşid? Rəşid Cəbrayılova da alqışlar, təşəkkürlər bizim əziz dostumuz. Onun baxışı ilə, onun gözləri ilə bütün fotoları görürsünüz və bizim bütün saytlarda, digərlərdə Rəşid Cəbrayılovun. Allah şəfa versə, hər şey həll olacaq. Həmişə öndə. Çox sağ olun. Dostlar, şovumuzun axırıncı yarım saati demək olar ki qalıb və bugünkü mübarizənin iki qəhrəmanı və ya biri qəhrəman, biri qurban ola bilər. Kəmalə Piriyeva və Lalə Mustafayev. Lalə, siz nəsə demək istəyirdiniz? Nə? Mən bir daha tamaşaçılara müraciət eləmək istəyirəm. Baxmayaraq ki, mənim burada əyləşən və yaxşı tanıyan insanlar dəstək olmadılar. Yenə də Allah hamıya can sağlığı versin. Mən siz tamaşaçılardan dəstək istəyirəm və çox xahiş edirəm. Mənə dəstək olun. Mən bu şovda qalmaq istəyirəm. Sona qədər finala getmək istəyirəm. Və bir daha səslənirəm. Dəyərli Xırdalan sakinləri, mənə bu şəraiti yaradın ki, mən bu maşından Xırdalana gəlim. Lalə, kim nə dediniz ki, buradaydı? Dəstək axtı, gözləyirdim orada, amma dəstək olmadı. Mən bu haqda danışmaq istəmirəm. Aydındır.
Aydındır. Bəlkə 17 illik dostu olan Ramalı fikirləşirsiniz. Bəlkə onu? Yox. Aydındır. Kemal, sizin də müraciətinizə? İstəyirsinizsə səs göndərin. Amma mən finalda qalmaq istəyirəm. Sona kimi mübarizə aparmaq istəyirəm. Və mən gücümə inanıram. İnanıram ki, finalda qalsam, qalib olacam, sonra kimi mübarizə aparacam. Həm psixoloji olaraq, həm fiziki olaraq buna hazıram. Bu şov ərzində buna inandım. Hələ bilmirdim. Yəni, bu 14 gün ərzində buna inandım ki, mən buna hazıram. Və bu şansı mənə verməyinizi sizdən rica edirəm, əziz tamaşaçılar, əziz televiziya tamaşaçıları. Hələnizdən bir səs nədir ki, gözləyirəm. 10 da ola bilər, yenə deyirəm, 50 də ola bilər, amma əsas odur ki, bir səs göndərin. Belə hazırlıqlı Kemalə kosmosu da uça bilər, maşallah, belə o qədər hazırlıqlıdır. Mən çox sevinirəm ki, biz yenə də bütün bu məsələlərə baxmayaraq, yenə də bərabəri, yenə də birlikdəyi bizim iştirakçılarımız bütün bu müddət ərzində vaxtlarını səmərəli keçirsin deyə, rahat keçirsin deyə, biz onlar üçün bax belə bir Balbadəmin otağını qurmuşduq. Balbadəm sağ olsun, bu müddət ərzində məhz Balbadəmin adı çox çəkilir. Biz gözləyirik ki, Balbadəm açılsın. Bu inşaatçılar metrosunun yanındadır Balbadəmin dükkanı. İnşaatçılar metrosunun çıxışına yaxındır və bu Balbadəm həm kulinariyadır, həm ən gözəl nemətlər, şiniyatlar və digərləri. Bütün hamı indi nömrələri görürsünüz ekranlarda 051-225-4550. Zəng vurun, ətraflı məlumat alın və Balbadəmin açılışına mütləq gəlin. Və açılışdan sonra da hələ uzun müddət Balbadəmdə gözəl-gözəl rahat gəlib faydalana bilərsiniz oradakı nemətlərdən. Həqiqətən də peşəkarlar bu işə imza atır və ona görə də biz bu işdə Balbadəm komandasına uğurlar, uğurlar və yenə də uğurlar arzulayırıq. Sağ olsunlar. Mən bugün şovumuzun hətta üçlüyü müəyyən olunsa belə, biz yenə də bugün şovumuzda final bugün başlamır. Biz iştirakçılarımızla bərabər sonuncu dəfə Şiraton Otelinə yola düşəcəyik. Şiraton Otelində biz bütün bu müddət 18 iştirakçı ilə bərabər qruplaşmalar qurduq, səhər yeməyini getdik, meeting roomlarda, biznes zallarda toplantılar keçirdik, faydalı vaxtımızı keçirdik, biz spa mərkəzində olduq, gözəl, mükəmməl qazeli spa Şiraton Otelində. Bir sözlə, Şiraton Oteli təşəkkür edirik sizə bu gözəl qonaqpərvərlik və peşəkarlıq üçün. Çox sağ olun. Nəticələr var bu dəqiqəyə, diqqət ekranlara. Lalə Mustafayeva, Kemalə Biriyeva daha doğrusu, bəli, 55,138% səslə Kemalə Biriyeva önə keçir və qalsın deyənlərin səs faizi daha çoxdur. Geçsin deyənlərin səs faizi 44,62% səs verən tamaşaçıdır. Bu mübarizə çox qızğın gedir. Mən bu mübarizə qədər bu şov ərzində belə bir səs vermə görməmişdim. Adətən iştirakçılar, tamaşaçılar sonda səs verirlər və bu ilə də bitirirlər səs verir. Amma burada əvvəlcədən mübarizə gedir. Kemalə daha iradəli üzü gülər, Lalə. Əksinə, çox qəmgin, amma yenə də hər ikisinin bugün mübarizəsinə səbəb və haqq qazandırma olar. Ona görə ki, Kemaləni bugün qınamaq olmaz. Kemalə bir rəqib seçməli, düzünə Laləni seçdi. Sunan da seçə bilərdi. Və Ramalı da seçə bilərdi. Eyni zamanda Lalənin də haqqına danışmaq lazımdır ki, Lalə də 3 gün ərzində deyir ki, axı mən nə qədər siz tərəfdən vuruldum, nə qədər siz tərəfdən təkləndim, yenə də axı sizə toxunmadım. Siz niyə məni bu gün də bu şovdan kənarlaşdırmaq istəyirsiniz, məni hədəf seçirsiniz? Amma yenə deyirəm, bura finaldır, bura maçlı şovdur, burada birinci yox, axırıncı qalib gəlir. Mən bir məsələyə də toxunmaq istərdim ki, bu şovunun final şərtləri bilirsiniz qaydaları xüsusi bir önəm daşıyır və burada həm iştirakçılar, özləri, həm zalda əyləşən tamaşaçılar, günorta vaxtları bizim xüsusi heyətimiz var, müəlliflər, prodüserlər, koordinatorlar var ki, iştirakçıların əl quruluşu qaydasına xüsusi diqqət yetirir. Ona görə ki, finalda əlin tərpənməmək şərti, əlin harada qurulub, hər 2 saatdan bir dəyişmə məsələsi xüsusi önəm daşıyır. Bu arada finala hazır olmaq üçün uşaqlar bu gecə sonuncu dəfə istirahat edəcəklər, ondan sonra isə yalnız və yalnız iradə dözümlü mübarizəsi başlayacaq. Minnətdarıq. Və əlbəttə ki, bir sözü də deməliyəm ki, bu Elux Event Hall haqqında özəl günlərinizi etibar edəcəyiniz
kübar bir məkan. Elux Event Hall. 800 nəfərlik gözəl zal, 120 nəfərlik gözəl zal. Hamısı bax bu gündən etibarən sizi qəbul etməyə hazırdır. Artıq neçə vaxtdır Eluxda gözəl tədbirlər keçirilir və orada gələn insanlar yalnız və yalnız bir səbəb axtarırlar ki, oraya yenə də qayıtsınlar. Və Elux Event Hall ölkənin ən böyük səhnələrindən biri olan belə bir gözəl məkandır. Dekabrın 31-i artıq öz proqramını sizə təqdim etməyə hazırdır. 31 dekabr tarixində səhnədə dostumuz, ifaçı, çox populyar ifaçı Nuri Sərinləndirici möhtəşəm konsert proqramı ilə aparıcı isə bizim əziz dostumuz Nəsib Nur. Siz də yeni ilinizi Eluxda qarşılamağa tələsin. 050-999-88-88 əziz dostumuz Elnuru biz ürəkdən salamlayırıq və ona uğurlar arzulayırıq bu gözəl işdə. Əziz dostlar, səs vermə qızğın gedir. Suna da susub, Ramal da danışmır. Hamı da bir intizar içindədir, hamı həyəcan içindədir, gözləyir səs verməyin nəçilərdir. Bu dəqiqə Kəmalə Piriyeva öndədir. Çox az bir faizdə, amma öndədir. Kəmalə Piriyeva hədəfini açıqladı və Lalə Mustafayev olduğunu dedi. Mən sizə xatırladıram ki, əziz dostlar, bu arada bizim tərəfdaşlarımız sırasında olan Mətanət şirkətinin Azərlaym məhsulu həqiqətən də get-gedə daha da populyarlaşır və bizim şovumuzun nəticəsində artıq onu istifadə edən insanların sayı çoxdur. Burada xüsusi tikinti müəssisələri, prorablar və ümumiyyətlə bu işlə, tikinti işlə məşğul olanlar sizə xüsusi bir məlumat var. 20% indirim şovunun sonuna qədər. 20% indirim bütün bu məhsullara. Gəlin onun üstünlükləri haqqında diqqətlə baxa bir balaca sürətə. Azərlaym qatılaraq alınmış əhəngli suvağın üstünlükləri. Qara suvaqla daha az. Azərlaym qatılmış suvaqla isə daha çox sət suvanır. Qara suvaqla müqayisədə Azərlaym suvaq üçün əhəng məhsulu sementi 50%-ə qədər azaldır və eyni zamanda suvağın möhkəmliyini normada saxlayır. Azərlaym suvaq üçün əhəng. Azalacaq xərciniz. Budur bizim fərqimiz. Maşındayıq, xanımlar və cənablar. Maşın yəlçəsi olsun, axırıncı 10 dəqiqəsi qalıb finala bir addım qalmış. Bugün kim qalacaq finalda? 3 nəfər insan, onların hansı bugün efirdə olacaq, hansı mübarizəyə davam etdirəcək? Çox çətin mübarizədir, açıq deyim. Final çox çətin mübarizədir. Mən özüm iştirak eləsəydim bilə, finalda mən çox qala bilməzdim. Bəlkə onu görək ki, yəni, gördüyünüzə görə yox. Təşə gördüyünüzə görə yox, həqiqətən çox çətindir. Bir məsələ var da, həmişə bu vaxtda mən vurğulayıram, deyirəm ki, insan şovya gəlir, bu studiyada gedir, sonra gedir, istirahat eləyir, gəlir, filan filan. Finalçılar burada qalır. Qapalı bir məkandır, pəncərə yox, saat yox, adam bilmir saat neçədir, nə vaxtı, necədir. Mən indi sizi, Lalə, sizi, Suna və ya... Yox, qorxutmuram, ümumiyyətlə deyirəm. Amma deyirəm ki, bu çətin mübarizədir. Yəni, insanlar bir anda fikirləşir ki, yox, mən gedəcəm, qalacaq, sonra bir az da təziklər, bir az da o buradan danışır, bu buradan danışır. Hə, Ramal? Nə fikirləşirsən? Beynimdə bir fikir var, amma indi demək istəmirəm. İnşallah ki, Kəmalə xanım səs toplayar. Səs toplayandan sonra da görək nə baş verəcək. Mənim də ürəyimdə bir, deyəcəyim bir söz var. Bir dəqiqə. Əlini götürməklə bağlayır ki o? Əlimi götürmək deyəndə mən Lalənin xətini çox istəyirəm, istəmirəm o üzülsün, ağlasın. Amma mən xahiş edəcəm Kəmalədən ki, səs toplayandan sonra hədəfi dəyişsin, üç xanım qalsınlar, mən də rahat-rahat gedim. Olar mən keçim olur. Amma... Ramal, maraqlı təklifdir, ona baxarıq. Amma bir daha deyirəm, Kəmalə səs topladığı halda ad çəkmədən öncə sən əlini götürsən belə, sayılmaya bilər. Ona görə dedim ki... Kəmalə öz seçimini edəcək. İxilas edəcəksə, Lalə xanımı mən böyük məmuniyyətlə istəmərəm ki, ağlasın. Kəmal əl götürsün, amma təklif eləyirsə, istəyirsən getmək. Eləmə. Laləyə görə. Eləmə. İndi yox da, oyundan sonra ələ tələsmə. Oyunun axırında da bunu eləməyəcəksən. Qalsın. Sonuncu dəfə nəticələr baxırıq. Sonuncu dəfə nəticələr baxırıq nəticələrə. Diqqət mənə. Diqqət.
62,22% səslə, 21% səslə qalsın deyənlərin səs faizi artır. Getsin deyənlərin səs faizi 37,79%, amma son dəqiqələrdə bu əlbəttə ki, bu səs vermədir. Əlbəttə hər şey, amma artıq Kəmalə Piriyevanın final həyəcanı yaşantısı, o kokusu deyir, final kokusu yavaş-yavaş yaxınlaşır. Bu maraqlı mübarizədə son dəqiqələrdə, həziz dostlar, bir daha xatırladıram ki, bir nəfər yalnız şovdan bugün gedə bilər. Mən ümidvaram ki, bir nəfər, ona görə ki, iki nəfər geçsə artıq iki nəfərlə finala keçirir. Bilərlər, ikisi də gedə bilər. Bəlkə ikisi də getsin. Siz belə lap bir əziyyət çəksiniz, üç nəfəri də göndərə bilərsiniz. Bir nəfər göndərəcəm, xahiş edirəm, səs göndərin, qalsınlar, xahiş edirəm. Hələ ki, hələ həll olunmayım. Belə tez sevinməyim. Aydındım. LC Waikiki Azərbaycan bir ailə brendi olaraq sizə bu dəqiqədə maraqlı təkliflər verir. Çünki tək siz yox, bütün ailənizi düşünür. LC Waikiki mağazalarına hər həftə, hər yaş təbəqəsinə uyğun yeni kolleksiyalar daxil olur və bu kolleksiyalara belə endirimlər olur. Və dostlar, ən vacib məsələ, maşın şoya özəl olaraq daha bir kampaniya. Bir kartınız varsa və siz oktyabrın 20-sinə dək LC Waikiki mağazalarından alış-veriş edirsinizsə, məbləğ 9 aya bölünür və siz rahat şəkildə onu hissə-hissə ödəyirsiniz. Məncə bu fürsəti qaçırmayın. Əziz dostlar, sabah oktyabrın 15-idir. Xətai rayonu Telinov küçəsi 79 ünvanında yerləşən Neapol dairəsinin yaxınlığında Stuttgart Əhmədli filialında ehtiyat hissələri maya dəyərinə yaxın qiymətlərlə təqdim olunacaq. Tək şəxsiyyət vəsiqəsi ilə, hətta rəsmi iş yeri olmadan belə kredit təklifləri də, o da Stuttgartda. Ulduz 0440 nömrəsi ixtiyarınızda. Mən bir xüsusi mesajı da istəyirəm çatdırım. Bizə baxan, diqqətlə baxan tamaşaçılara bilirəm ki, ATV telekanalının izləyiciləri bütün ATV verilişlərinə diqqətlə baxırlar və bugün əziz dostumuz İlkin Həsəli ilə danışırdıq və eşitdim ki, Bozbaş Pictures komandasının sevimli buğlama layihəsi yeni mövsümə start verir. Beləliklə, ATV telekanalında bu layihəni görəcəksiniz və Bozbaş Pictures-ın uşaqları tam fərqli obrazlarda çıxacaq qarşınıza. Biz Bozbaş Pictures-ın bu buğlama layihəsini, mən səhv eləmirəmsə, oktyabrın 19-u demişdilər. Səhv eləmirəmsə, oktyabrın 19-undan efirdədir, mən indi lap dəqiqləşdirəcəm. Hər halda buğlama layihəsi çox sevilir və Bozbaş Pictures uşaqlarına buradan ateşli salamlar və uğurlar arzulayırıq. 19 oktyabrdan itibarən yeni buğlama gəlir. Uğurlar olsun uşaqlar. Sonuncu dəqiqələrdir. Mən heç kimlə, heç nə soruşmuram. Sadəcə xatırladıram ki, səs vermə qızğın şəkildə davam edir. Və bu səs vermə... Necə? Hədəf dəyişməyib. Hədəf dəyişməyib. Bəli, Ramalın çıxışı heç kimi çaşdırmasın. Kəmalə hədəfini dəyişməyib. Kəmalə Lalənin üzərində dayanıb hədəf olaraq. Və Ramal, çox xahiş edirəm, diqqətli olun. Mən bir daha deyirəm ki... Sadəcə olaraq bir kəlmə xahiş edəcəm Kəmalə xanımdan ki, əgər həqiqətən hədəfin açıqlayıb Lalə xanımın adın, əgər Lalə xanımı çıxartsa, çıxartmadan öncə mən bir də xahiş edəcəm ki, çox xahiş edirəm, Lalənin yerinə mən gedim. Həqiqətən. Lazım deyil. Burada Ramal, bir vacib məsələ var. Mən indi bax, müəllif heyəti ilə məsləhətləşmələr və qaydalarımızı bir daha xatırlatdılar. Tural bəy, sağ olsun. Demək, məsələ nə yerdədir? Məsələ ondadır ki, bu dəqiqə bir nəfər əlini götürsə, o artıq final üçlüyüdür. Qaydalarımıza görə, maşın reality show-sunun qaydalarına görə, üç nəfər qalana qədər kimsə əlini götürür filan. Bir nəfər bu dəqiqə əlini götür, siz götürsəz əlinizi, Kəmalə Piriyevə səs topladığı halda belə heç kimi çıxartmaq imkanı almayacaq. Və o deməkdir ki, üçlük artıq formalaşıb. Üç nəfər, nə qədər ki, üç nəfər formalaşdı, üç nəfər müəyyən oldu, bax, o andan itibarən final başlayır.
bu növbəti mərhələdir və yalnız iradə və dözüm mübarizəsidir. Xahiş edirəm, onu nəzərə alın. Hamı həyəcan içindədir. Bütün studiya belə, bilmirəm, o bizim studiyanın həyəcanını, gərginliyi mən çatdıra bilirikmi televiziya vasitəsilə, amma inanın, elədir, var, var o həyəcan bu dəqiqə. Elədir, var. Bu həyəcanı aradan götürmək üçün mən yenə deyirəm, siz də, siz də dostlar, vaxt itirmədən bizim tərəfdaşlarımızın dükkanlarına gedin, orada maraqlı kampaniyalardan faydalanın. Məsəl üçün, Optimal Unikal layihəsi olan Optimal Life-da toxun işlət al kimi bir şuar altında Optimal'ın Life-da bütün məhsulları işə salıb sınaqda keçirə bilərsiniz və burada qiymətindən asılı olmayaq, hətta bahalı məhsullar var ki, onları da açıb, mütləq sınayıb, işlədib, sonra ala bilərsiniz. Burada Bosch, Samsung, Vestel, LG, Sony kimi 18 dünya brendinin məhsulları nağd və faizsiz kreditlə sizə təqdim olunur. Səməd Vurun küçəsi 110, bu Zabitlər bağı ilə üzbəüzdür. Əlaqə nömrəsi 012-954. Optimal keyfiyyəti əl çatan edir. Mən isə bu arada bir daha bir karta minnətdaram. Bir kartın cashback-i var. Bu kart, bir kart cashback pul xərcləyib pul qazanmaq üçündür. Taksitli alış-veriş və ya naqdsız ödəniş edəndə ödənilən məbləğin bir hissəsi karta geri qayıdır. Minimum olaraq 1.5, maksimum 30% cashback almaq imkanı əldə edir bir kart sahibləri. Stop! Səs vermənin gedişatına stop deyildi, mənə bu işarəni eşitdik və o deməkdir ki, və salam. Yaxınlaşsın Kəmalə Piriyeva mənim yanıma. Kəmalə, mən hesab edirəm ki, burada sonuncu dəqiqələrdir, indi hesablanacaq bütün gələn səslər, bütün bu arada olan maşın show.az internet səhifəsindən xaricdən səs göndərən insanlar hamı bir arada, hamı indi bu dəqiqə intizar içində səs vermənin nəticələrini gözləyir. Bizim qarşımızda Kəmalə Piriyeva və finala aparmaq istədiyi Suna Qasımoğlu və Roman İsrafilov və hədəfi Lalə Mustafayeva. Diqqətlə baxaq, bu üçlü qarşımızdadır və Kəmalə Piriyeva bir qərar verməli olacaq. Səs yıxsa, əlbəttə ki, səs yıxsa və Roman İsrafilov bu dəqiqə indi bir daha xatırlar. Əlini götürsə belə, bu üçlüydü, bu heç kimi, heç kimi bir söz demir. Mən sadəcə hər dəfə çıxan iştirakçıya biz bir maska bağışlayırıq. Bu dəqiqə bu maska Sarvodun maskasıdır da. Cavid bəy hər dəfə özü ilə gətirir, sağ olsun. Bəli, mən indi bu maskanı çıxardımıram deyə ki, bir təhlükə və filan olmasın deyə. Amma hər çıxan iştirakçıya Sarvud, dostlarımız Sarvuddan mükəmməl bir hədiyələr. Sarvud dükkanına gedməyə dəyər ki, orada da siz hər şeydə var. Nəriman Nərimanov prospekti 125, keçmiş Sovet küçəsi böyük qızıl hərflərlə binanın altında yazılıb. Sarvud, gedin, baxın, həzz alın. Və alın, alın. Gözəl şərtlərlə. Burada dördüncü qalibə, yəni bugün çoğunu tərk edən insana xüsusi bir hədiyə. Sarvuddan təşəkkür edirik. Diqqət, hamı diqqətlə baxır ekranlara, hamı diqqətlə bizi izləyir. Kəmalə Piriyeva. Bütün səslər toplanır, bəli, biz artıq bizim operator şirkətimizdən rəqəmləri gözləyirik. Hamı intizar içində. Dostlar, bütün bu həyəcanlı anlar, hamısı, hətta efirə düşməyənlər bizim dostlarımız, SMM dəstəkçimiz Floor 6 şirkəti tərəfdən hazırlanır və onun üçün də Floor 6 şirkətinə mən dərin təşəkkürümü bildirirəm. Uşaqlar çox peşəkarcasına iş görürlər, sağ olsunlar, bu işdə doğrudan qabağcıldılar. Baku TV, minnətdarıq dostlar, final həyəcanının axırıncı dəqiqələri, minnətdarıq, çox sağ olun. Budur, rəqəmlər hazırdır və biz gözləyirik onları. Ekrana gəlsin. %47.79% səslə. Bir daha xayiş edirəm, rəqəmlər 47.79% səs, 52.21% səsə qarşı.
Kəmalə Piriyeva. Bura gələndən mən neçə dəfə eşitdim, deyir, səs toplasanız, səs sanki ürəyinizdə danmış kimi bir şey vardı. Amma bu rəqəmlər indi şoka saldı hamımızı. Kəmalə Piriyeva bu mübarizəni açıq-aşkar apardığı halda Lalə Mustafayevaya bu dəqiqə səs neçə faiz fərq var idi orada? Çox az bir fərq var idi dostlar. Çox 47 o da 52. 3%-a yaxın Kəmalə Piriyeva. Daha çox. Kəmalə Piriyeva. Bu çətin mübarizə idi. Çox vaxt Lalə səsləndirirdi ki, mən çox asan rəqibəm. Qalsam da getsən də bu ifadəni səsləndirəcəkdim ki, Lalə heç də asan rəqib deyildi. Xüsusilə bu istifadə elədiyi kəlmələr, sentimentallıq, bunlar hamısı ona kömək oldu və hər birinizə uğurlar arzulayıram. Hər birinizə uğurlar arzulayıram. Sizə də xeyirlisi, mənə də xeyirlisi. Kəmalə, mən hesab edirəm ki, hamımızın ürəyində sən həqiqətən də bax, belə üzü gülər, qəlbi təmiz və həqiqətən də bu əminliklə deyə bilərim, bu şov ərzində sənin fanatlar ordun daha da artdı. Sənin bax, bu heç kimdən eyni zamanda münasibət pozmamaq oyunun səni ən azı finala yaxın çatdırdı, ən yaxın sona dəqiqə çatdırdı və mən deyərdim ki, bəlkə də sən qalibsən, amma çox təəssüf, çox təəssüf. Bu dəqiqə, bu maşın əldən getdi. Sənə Allah daha da yaxşı maşınlar qismət eləsin, əzizim. Sənə işin avand olsun. Biz çox şad idik ki, səninlə bərabər bu gözəl vaxtı keçirdik. Kəmalə Piriyeva, alqışlarınızla vidalaşa bilərsən iştirakçılarla. Bu iştirakçıları tamaşaçılar üz-üzə buraxdı. Kəmalə Piriyeva, Lalə Mustafayevaya da uğurlar arzuluyor və dostu Ramal İsrafilova da. Kəmalə Piriyeva ilə hamımız vidalaşırıq alqışlarınızla. Sənin üzündə heç vaxt göz yaşları görməyə Kəmalə, həmişə üzün gülsün, hər zaman. Kəmalə Piriyeva alqışlarınızla şovunu tərk edir və biz sizinlə bərabər tarixi bir saniyələr yaşayırıq. Tarixi bir dəqiqələr yaşayırıq, əziz dostlar. Bu müraciətlər kimə səsləndisə belə, kimin ürəyinə yol tapdısa belə bilmirəm, amma bir fakt olaraq belədir. Əziz dostlar, maşın 18-ci sürətin ən son mərhələsi, tarixi bir an, televiziyamızın 14 illik verilişinin final üçlüyü qarşınızda. Maşın 18, Maskaradın finalçıları, Suna Kasımoğlu. Ramal İsrafilov və Lalə Mustafayeva. Bugün iştirakçılarla sonuncu istirahət gecəmizi keçirəcəyik. Sonuncu dəfə biz hamımız bərabər, artıq sabahdan etibarən heç bir səs vermə olmayacaq. Heç nə, yalnız iradə və dözüm mübarizəsi. Bu üç nəfərdən yalnız biri maşının qalibi olacaq. Kim? Bizi izləyin sabah 22.00-da ATV telekanalında yenə də qarşılaşacaq dostlar. Sağ olun, gecəniz xeyrə qalsın.